Dünən canım çıxdı, sən gəlincə də günay bütər. Bir tər sakitləşdirmişsən. Yaxşı oldu mu? Yaxşı oldu mu? Axırı əla oldu, süper. Hə, mənsiz yaxşı oldu, Mehriban, neyib yox? Yox, sənsiz yox. Allah haqqı deyirəm, mən daha səndən ötürü də özümü öldürdüm. Dedim, kişiyə olmaz, kişinin başından tumar çəkməlisən. Kişini gərək əldə saxlamağı bacarsın qadın. Barışdır sən Allah. Əgər biz heç vaxt küsmürük. Biləmi, gül gələndən sonra bir rahat içim, o da məktub da gələndən sonra. Biz sadəcə olaraq bir balaca, belə deyək də, xoş bir inciklik ola bilər, amma ki, küsü həyatı boyu ola bilməz. Çünki mən ümumiyyətlə küsməyə bacarmıram. Yox, bir ara mənə günah əsəbləşdirirdi. Deyir ki, mən nə etmişəm ki? Sən mənim tərəfimi saxladın mı? Bəli. Allah olsun, öpürəm səni. Gəl, gəl. Öpürəm səni. Xoş gəldiniz hamınız. Çox dəyərli insanlar var bugün burada və mən bugün DNT analizinin cavablarını əldə eləmişəm. Gəlib. Elə məraqdayam. Çox məraqdayam. Türkana zəng çatmır. Aa. Teymura da zəng çatmır. Aa. Məni aparıb 6000 ziyana salırlar. Sonra heç birisinə zəng çatmır. Hətta mən söz deyirəm. Bura onlar gəlməsə belə, hər ikisi də bu analizin cavabını oxuyub hər ikisinin üzünü göstərəcəm burada. Məni oynatmaq olmaz. Bəli. Mən uşaq deyiləm və biləsiniz ki, bunlar hamısı rəsmən pul ödənilir, əziyyət çəkilir, xərç xəsarətdir. Bu balaca iş deyil. Bəli. Siz yəni istəmirsiniz, siz istəmirsiniz, eləmişəm mən də. Və bugün də istəyir bura Türkan gəlsin, istəyir gəlməsin, istəyir Teymur bura gəlsin, gəlməsin, hər ikisinin də üzü göstəriləcəkdir. Xeyr ola, mən bu boyda əziyyət çəkəm, mən gedən bu boyda xərç xəsarət çəkəm, mən deyəndə indi kanal və yaxud da ki, indi referans laboratoriya az məbləğ deyil ki, oyuncaqdır bu. Yox. Biz oyuncağıq burada. Filan şeyi eləyin də bizim üçün. Eləmişəm. Gəlsəniz də, gəlməsəniz də o kadrlar hamısı göstəriləcəkdir. Hamının üzü hər ikisinin də uşaqları göstərməmək şərti ilə hamının üzünü mən burada göstərəcəm. İncimeyin məndən. İncimeyin, haqqım da var. Bəli. Haqqım da var. Yox, əslində. Mən elə hər küçədən keçən gəlsin, girsin bura. Mənim üzümü bağlayın, başıma torba keçirim. Məni analiz eləyin, mən qaçım gedim, hə pul da yoxdur, hə analiz elədilər, sağ olsun. Elə şey yoxdur. Bu açılacaq bugün burada. Açılacaq. İndi nədən qorxub gəlmirlər ki? Bilmirəm, Türkan demişdi ki, mən gəlirəm, yoldayam. İndi bəlkə telefonunun şarjı bitibdi, ola bilər. Mən qınamıram da, mən demirəm ədəbsizlik eləyir. Amma inanıram ki, bu studiyaya gəlib özünü çatdıracaqdır. Mən istəyirəm ki, Respublikamızın əməkdar artisti Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aparıcı aktrisası dəyərli sənətkarımız Mehriban xanımı salamlayım. Və bizim gitara ifaçımız, dəyərli, görkəmli sənətkarımız Rəhman Məmmədli. Xoş gəlmisiniz. Bizim dəyərli sənətçimiz müğənni Sevil İskəndərli bizlə bərabərdir. Sosial blogerimiz Nigar Fərhad bizlə bərabərdir. Hamını salamlayıram. 5-ci gün burdan... 5-ci gün burdan nə tər ayrıldıq, onu bir Allah bilir. Yəni sözün açığı, şənbə günü də, şənbə günü idi sən bizə gələndə Ceyran, yoxsa şənbə günü idi? Şənbə günü Ceyran bizə qonaq gəldi, o Dalovlu gəlmişdi aslan, zorla sakitləşdirmişəm Ceyranı, sus deyə, sakit ol deyə. Vallahi billahi, efirdən də yəqin ki, baxdınız siz efirə, hə? Baxdınız mı? Bəli, baxdım. Nə hiss elədin, nə düşündün, nə fikirləşdin? Düşünməli bir şey də yoxdur, fikirləşməli bir şey də yoxdur. Bəli. Verdiyin qərardan peşman deyilsənmi, verdiyin qərardan? Dəyərdimi ananı itirməyə? Mən itirməm ki, oranı sadəcə anlamaq istəyirəm. Ananın hal-hazırda bu durumda olmasına dəydimi? Dəydisə başqa, yəni sən öz cavabındır. Dəydim, yəni bu duruma gəlir. Mən o itirməmişəm, onu da atmamışam, özü istəmirəm. Mən sadəcə dedim ki, çıxın, geçsin evdə, otursun sakitcə və s. Mən də sadəcə bir sual soruşuram. Dəydimi hal-hazırda ananın kənarda bütün Respublika qarşısında boynu bükük dayanmasına? Dəydisə təbrik edirəm. Özü elədi də, mən kiməsə nəyəsə eləməmişəm ki. Yəni dəydi. Mən nə dəydi deyə bilərəm, nə dəymədi deyə bilərəm. Mən şəxsən hörmət duymuram. Ananın boynu bükük kənarda qalmasına, başsız xanımdır,
ailəsiz, yəni onun sığındığı sənsən hal-hazırda Aslan. Və məncə onu yola gətirmək olardı. Analar ümumiyyətlə öncədən... Yəni yola gətirsəydi də nə baş verəcəkdi? Belə bir fikir bildirim. Mən belə bir fikir bildirim. Yola gətirsəydi nə dəyişəcəkdi? Məncə ana oğlunu sevirsə həqiqətən. Yəni o onun xoşbəxtçiliyinə biləcək ki, o yəni o oğul baş gözü yaşlı qalacaq əgər ana razılaşmayacaqsa. Bilirsiniz necə bir insan öləndə gərək qəlbindəki ilə birgə ölsün. İnsan yaşlananda gərək qəlbindəki ilə yanında birgə yaşlansın. Ananın seçdiyi və ya ananın tərcih elədiyi ki, baş tacımızdır böyüklərimiz, o başqa məsələ. Amma məncə sən anana bir zaman ayıra bilərdin. Ceyran bu saat şoxdadır sənin nitqinə. Bəli. Ceyran xanım. Ceyran bu saat şoxdadır Nigarın nitqinə, Nigarın yanaşmasına. Yox, yox. Mənim fikrimi hələ də Respublika anlaya bilmədi ki, bəlkə də ki, mən Ceyran xanımı sadəcə oğluna davranmasına, necə davranmasına qarşı. Amma mən Aslan ana yəni düzgün taktika seçməmişdi. Sadəcə düzgün taktika seçməmişdi. Mən Ceyran xanıma da başa sardım və Aslana da deyirdim. Yəni müəyyən bir zaman ayırsaydı Aslan Ceyran xanıma və gedib anasına otursaydı, əllərini öpsəydi, gözlərini öpsəydi, desəydi ki, ana bax, mən hər gecə ağlayacam səhərə qədər. Buna sənin qəlbin dözəcəkmi, mənim ürəyimin dağlanmasına baxmağa? Mən əminəm Ceyran xanım qəbul eləyəcəkdi. Amma heç saymayaraq ananı və heç gözə almayaraq və inadına ki, mən bu evliliyin sadəcə inad olduğunu düşünürəm, inadına gedməsi onu bu dəqiqə bütün Respublika qarşısında başa aşağı salıb və ən pisi də boynu buruq. O, yəni özünü artıq uşaqlıqdan, körpəlikdən böyütdüyü bir körpəni çəkdiyi bütün əziyyətlər yerdədir. Mən Ceyran xanımı onsuz da sevirəm. Efirdən biz necə görünürük bilmirəm, amma biz bir-birimizi çox istəyirik. O heç. Və mən hələ də Ceyran xanımı, yəni, mən inanmırdım o evlənəcək. Həqiqətən inanmırdım. Niyə inanmırdın ki? Yox, mən düşünürdüm ki, o anasını... Mən inanırdım. Mən inanırdım, çünki israrlıydı. Çünki biz Daldadan nə qədər söhbət apardıqsa Aslanla ki, Aslan, bəlkə bu addıma qərar fikirləşəsən, özləri olsun, Allahları olsun, əgər danacaqlarsa... Ananı... Mən Sənubər xanım gedib o gün bir söz söylüyüb, bilmirəm, indi məni izləyir yoxsa yox, Sənubər xanım qayıdıb deyib ki, mənim oğlumu məndən ATV ayırdı. Sənubər xanım necə ayırdı ki? Əkbərin anası. ATV, Əkbər, sən yəni, onsuz da anandan ayrı gəlmişdin. Niyə? ATV bizimlə sənin oğlu var, neyi nədir? Dəqiq deyib. 15 kvadratlıq bir evdə, 3 nəfər. Dəqiq deyib o sözü. Bəli, Tərənə. Biz dənə bir fikir bildirim. Zarif hal-hazırda bu divanda iki kişi əyləşib. Reklama bağlanacaq, Nigar. Çox üzr istəyirəm, sözünü yarımçı kəsmək istəmirəm. Amma mənə maraqlıdır ki, o söz nə deməkdirsə, mənə Sənubər xanım onu açıqlasın. Sənin oğlun bugün xoşbəxtdirsə, gəlinin qarnında, bətnində bir övladı varsa və bir damın altında oturubsa, bu ATV-nin hesabınadır. Bu ATV-nin hesabınadır. Bizimlə sənin hesabınadır və mənim şəxsi hörmətimin, saygımın hesabınadır. Gərək mən belə söyləyəm artıq indən sonra. Oğlun sənə nəyə görə elə davranır, onu artıq sən oğlunla danışmalıydın, Sənubər xanım. Məndən yox. Sizin nə ayırıb, onu siz yaxşı bilirsiniz. Xidmətə getməli idilər, gedib nikah haqqında şəhadətnaməni götürüb. Mənim də Aslana sözüm olacaqdır. Əkbərin nişanlısı olub. Əkbərin heç vaxt arvadı olmadı. Niyə qaynananın yanına gedəndə Əkbər deyir ki, dedilər mənim arvadımdır? Xeyr, o söz deyil. Gördün, gənəcib qoydu səni babada. Bəsdir. Əkbər, bəsdir saçma. Əgər sən deməmsənsə, sən sakitcə susar da bilərdin indi. Anavın şıb üzünə keçirsən ki, yox, sən demişdin orada. Nə olur olsun, sən 6 ayda ova getmirsən. İnsan öz doğması, öz ananı satmısan. Niyə? Bu gündən sən yamanlıqdan da sevdim, qardaşlıqdan da sevdim, nəsildən də sevdim. DNT-nin cavabları bugün söyləniləcək. Mən Türkanı gözləyirəm. Gəlsin, çıxsın, görək nə məsələdir. Ev uğrunda mübarizəmiz də davam eləyir.
sevda mübarizəsindədir. Arzu, çıxırsan mübarizədən. Mikrofonu götür. Bəli. Niyə? Mikrofona danışdı. İstəmirəm. Niyə? 33 ilə kimi evim yoxdur. Nə oldu? Ölməmiş amma. İndi evimi. Rəsmən imtina mı eləyirsən sən? Tükən. İmtina eləyirsən. Bəli. Elə bilirəm ki, Aslanın evlənməyindən sonra arzu depressiya yaşayır. Hətta evdən də imtina etdi. Efirdə deyildim, mən sənin şəkili və görürüm. Materialımız var mı həmin gündən bağlı? Çox kövrək, çox qəlbi qırılmışdı. Bir materialımız var, Arzu cümə günü burada müsahibə veribdi, danışıb. Gəlin ona qulaq asaq bir. Hardasa bir ümidim var idi mən onunla qarşı, çox ümidlərim var idi. Dildim desə də ürəyim deyə bilmirdi, çünki ürəyimlə bacara bilmirdim mən. Amma bu gün də faktı gördüm, çox təəssüflər olsun ki, Aslan, mən də onun arvadı idim. Məni niyə aparmadı Zaksa, Agünə apardı, səbəb. Mənə o pis təsir elədi. Mən elə birdim qaydacaqmı, amma gördüm yox, həqiqdən də uçdu getdərlərimdə. Bəli, haradasa səhv özümdə gərək getməməliyim. Getmişdimsə də gərək onunla qaydardım. Gərək gedərdim, zaksımı götürərdim, kəbinimi götürərdim. Onda hər şey yaxşı olar. Yaxşı olardı, amma çox orada da günahımı özüm görürəm. Aslana heç halallığımı vermirəm. Heç xoşbəxt ola bilməyəcək. Çünki əziyyəti mən çəkmişəm. Aslanın üstündə mənim əziyyətim var. O əziyyətimə görə də halallığımı vermirəm. Heç birinə halallıq verməm, ya Agünə, ya Aslana. Agün ən azından bilməli idi ki, dəqiq ondan soruşmalı idi ki, birinci yoldaşına bitirmirsən, bitirməmirsən. Axı mənim bu nişan üzdüyüm hələm də barmağımdadır. Hələm də bu ümidlər var idi məndə. Yox, çıxartmayacağım. Ölənə kimi də heç o xatirələrimiz qalsın. Yəni, Aslan 100 dənə o nikah kağızını göstərə bilər, Aygün göstərə bilər. Amma mən arzu olaraq da Ceyran kimi ananı qəbul eləmişəm, eləyəcəm də 100 dənə Aslan kimi olsa da, Aygün olsa da belə mənim əyağımı o evdən kəsə bilməz. Səbirabata da gedəcəm, Səbirabatdan da gələcəm. Ceyranı anam kimi sevmişəm, Matında bacım kimi sevmişəm. Çünki bu bizim heç kəs belə ya Aygün ya Aslan girə bilməz bizim aramıza. Zar müəllim bir məsəl çəkdi. Başqasının bədbəxtliyinin üstündə heç kəs xoşbəxt ola bilməz. Aygün, sən xoşbəxt ola bilməzsən, mən bədbəxt olum, sən xoşbəxt ola bilməzsən. Bu gözümün yaşında bir-bir Allah sizin cəzanızı verəcək. Onda belə çıxır ki, sənin həyat... Nə oldu, Nabat? Zahar, mən bir fikir bildirmək istəyirəm ki, bəlkə də bütün qadınlarımız bunu eşidib, bir az... Ən çox da atanın, ananın xeyir duası olmayəndə, Bəl, göz yaşı olmayıydı, xoşbətçilik ola bilməz. Mən arzunu yaxşı başa düşürüm, çünki o həyatı mən də yaşamışam. Mən də zülüm çəkmişəm. Mənim həyatım heç kimin həyatı qədər ola bilməz. Nabaq, sən bilirsən kimdir burada günahkar? Mən deyim sənə, bir qadının ahını almaq, bir qadının o sevdiyindən, ürəyindən onun güvəndiyi, onun arxa dirək gördüyü bir kişini əlindən alıb onu yetim buraxmaq ortalıqda. Onun ahını onsuz da onu eləyən çəkəcək. Öz balası ilə, öz qızı ilə, öz övladı ilə. Və hal-hazırda sən deyirsən, mən də bunu yaşamışam. Qızım, bax, sənin bunu yaşamanda səbəb arzuya qədər olan qızların ahlarıdır ki, gəldi səndən çıxdı. Və niyə? Çünki sənin anan
düşünüb ki, Ceyran xanım, heç bax bayaq başqa bir dəqiqə. Sənin o çəkdiklərin var ha. Mamanın sənə başqa qızlarını ağlar buraxıb Allahın gətirib onu öz balasında yaşatdığını göstərdi. Amma bundan sonra valideynlərə də bir tövsiyə eləyərəm. Əgər istəsələr qəbul eləsinlər. Nabat, sizin qızınız var. Bu qızlarınızın dünyaya övlad gətirməsi olacaq. Mənim gedir də səsim efirə. Bəli, bəli, bəli. Bütün qadınlara səslənirəm. Baxın, sizin qızlarınız var, övladlarınız var qarşısında. Başqa bir qızı ağlar qoyaraq, siz öz qızlarınızdan yaraya bilmərsiniz. Həmin o göz yaşları gəlib öz qızlarınızdan çıxacaq. Həmin o göz yaşları gələcək nəvələrdən, kimlərdən sənə mütləq şəkildə çıxacaq. Ümumiyyətlə, həyat bumerangdır. Bir bumerang olduğuna görə həyatda... Amma məncə bir insanın seçimində biz mücadilə apardıq. Mücadilə deyil. Burada, yox, Nigar, elə deyil. Biz hamımız burada mücadilə apardıq. Bütün ölkədə qarşı çıxdılar Aslana qarşı. Nə qədər insanlar qarşı çıxdı da özü də etiraf eləyər. Ki evlənməsin, nəsə bilmirəm, mesajlar gəldi. Hələ o şəkilin müzakirəsi olacaq bugün. Çünki o gün yarımçıq qaldı, mən burada şəkili təqdim elədim. Bir körpə uşaq. Bəli. O bütün efirə verirsin, Zavar müəllim. Bəli, veriləcək. Onu belə bir üzü açıq verilə bilməz, çünki o etik deyil. Amma belə bulurla göstəriləcək efirədə ki, bu uşaq şəkili. Düşmüş bir uşaq şəkili. Nə? Bəli. Yarımçıq doğulmuş bir körpə şəkli. Kimin? Atıblar bizə ki, ehtimal var ki, güya ki, bu Aygünün uşağıdır. Hansı işin təsdiq eləyir ki, onu da təsdiqləyək. Gəl, qoğulmaz. Onu atan adam gəlib burada təsdiq eləyəcək. İndi Aygünün də haqqı var ki, söyləsin ki, qardaş, bunu kim atıb da, kim eləyirsə, kim bunu deyirsə, o adam da gəlsin, buna cavabdehlik versin. Orada bir qeysəri əməliyyatı var idi. Yox, Zahar, bu özü də deməmişdi ki, həkimə ki, kürtaş olub. Yox, kürtaş tək şeyə görə, yox, uşağa görə olmayıbdır. O, güclü qanaxmaları ilə bağlı belə bir şeylər olmuşdu, bu başqa bir şeydir. Amma həkim hələ bizə o əkilmənin cavablarını deyəcəkdir. Natiq həkim bizə hələ əkilmənin cavablarını deyəcək ki, ondan sonra bəlli olacaq hər şey ki, görəsən nəsə var, yoxsa yoxdur, mən də xırdalığına getmək istəmirəm. Amma söhbət ondan gedir ki, bu uşağın şəkili bizə atıldı, amma orada bir qeysəriyyə əməliyyatı şəkili də var. Siz Natiq həkimin yanına gedəndə, mən Natiq həkimdən soruşdum ki, qeysəriyyə kəsiyi varmı Aygündə? Dedi, yoxdur. Neçə uşaq, neçə aylıq doğur? Süyünü uşaqdır. Süyünü doğuş da olar ha? Bəli, süyünü doğuşdan dünyaya gəlmiş uşaqdır. Süyünü. Mən nəsə inana bilmirəm ki, sən belə Aygün, bəlkə də yenə də mi var bizim bilmədiyimiz və bizim üzərimiz? Yox, Aygün mənə hətta ürək açıqlığı ilə özü söylədi, dedi, göstər Efra, dedi, hər kəsə göstər, dedi. Üzü bulurlu şəkildə onu biz təqdim eləyəcəyik, amma mənim indi bir bağlantım var, canlı bağlantım var. O bağlantını eləyim, Ceyran xanım, danışacaqsınız, tamam, narahat olmayın. Zərif həkimlə bağlantı eləməliyəm mən. Alo. Zərif həkim, necəsiniz? Çox sağ olun, siz necəsiz? Hal-hazırda kimi əməliyyat edirsiniz? Günelimizi. Hal-hazırda Günel xanımın əməliyyatıdır. Aha, alqışlayırıq ürəkdən Zərif xanımı. Üz gərmə əməliyyatıdır hal-hazırda Prime Hospital'da. Bəli, bəli. Demək olar ki, işin əsas hissəsini, yəni böyük bir hissəsini artıq bitirmişik. Burada üz kifayət qədər mürəkkəb bir üz idi. Nəzərə alsaq ki, Günel xanım özü də biraz da çətinləşdirmişdi işimizi bu çəkilən qaşlarla. Hə, mən yadıma düşdü bu hansı Güneldir. Arıqlama əməliyyatından sonra, arıqlamadan sonra dərisi sallanan Güney. Bəli, bəli, bəli. Və siz hətta söylədiniz ki, 38 yaşına görə bu dəri bir o qədər də sallanmayıbdır. Amma üzdə artıq konstruktiv bir dəyişiklik eləmək lazımdır da, rekonstruksiya eləmək lazımdır. Tamam, başqa bir görkəm vermək lazımdır. Burada sırf gəncləşmədən çox, daha çox gözəlləşmə əməliyyatı icra edirik. Yəni, İmir əməliyyatı, cizgilərin dəyişdirilməsinə daha fresh bir görüntü əldə eləmək məqsədi ilə. Aha. Necə gedir əməliyyatımız? Təxminən neçə saatdir başlamışsınız əməliyyatı? Yəqin ki, bir iki saat olar başlamışıq, bir saatlıq da işimiz var. Aha. Bitirəndə də bir dəfə bağlanarıq da sizlə. Olarmı? Təbii ki, təbii ki. Onu bilirəm ki, çox belə həm maraqlı bir əməliyyatdır, həm də eyni zamanda arzu baxa bilmədi, arzu gözünü belələdi.
mikrofon, o şeyler seni de gözlüyor. Hem maraqlı, hem de məsuliyyətli, hem de siz necə, məsələn, adam maraqla gözləyir ki, görəsən nəticə necə olacaq. Çünki Zərif xanımın bütün işləri gözəl olur. Zərif, Arzu buradan səni eşitmək istəyir. Sənin Arzuya bir sözün var idi. Bütün klinika bu dəqiqə Arzunu gözləyir. Aha. Kində bax, Arzunu əməliyyat eləyəcək. Bugünkü xanımı da hamı çox həvəslə gəlmişdi ki, Arzu da əməliyyat olunar. İşte bu yaxınlarda yəqin ki, Arzunu da gözəlləşdirəcək. Dəqiqi desək, nə vaxta götürürsən Arzunu? Nə vaxta götürür Arzunu, hər kəs? Bu dəqiqə dəqiqləşdirib sizə məlumat verəcəm. Bayramdan sonraya mı qalacaq, yoxsa bayramdan əvvəl mi olacaqdır? Bir dənə onu bilim. Yox, yox, biz bayramdan öncə planlaşdırırıq Arzunu əməliyyat eləyək ki, bayramda da kakras qribalcı özünə gəlsin. Rəhman bəy, yox, Zərif elə bir həkimdir ki, ümumiyyətlə mənim həkimlərim elə həkimlərdir ki də, onlar məsələn danışa-danışa, söhbət eləyə-eləyə, işlərinin peşəkarlarıdırlar artıq. Yəni, sən heç məsələn o boyda ustad sənətkarsan, sən gitaranı çalanda çönüb o notlara baxırsan ki, barmağını hansı pərdiyə qoyacaqsan, baxmırsan. Xəyal dünyanda olursan, barmaqlar özü gedib gəlir. İndi orada da Zərif eynən belə bir sənətkardır. Barmaqlar özü gedib gəlir, hara baxmağından asılı olmayaraq. Ekranda onu da görür yuxarıda ekranda əməliyyat zamanı. Rəhmanın oğluna biz dedik də, gəlsin, qoxdu, qaçdı, gəlmədi. Buna qoxdu, qaçdı deyirlər. Mən buna başqa adı yoxdur. Həqiqət. Rəhman, yəni mən söz vermişdim ki, o düzələcək, kənə əməliyyatı olacaq və tamam başqa bir insanı görəcəksən evdə. Qorxdu. Sadəcə olaraq özü qorxdu, gəlmədi. Yenə də qüvvədədir bizim fikrimiz. Belə. Bəli. İnşallah. Yəni nə vaxt istəsən oğluna dey, gəlsin, göndərək bu əməliyyatlarımızı icra eləyək. Zərif, təşəkkür eləyirəm sizə. Günelin də əməliyyatı bitəndə bir daha təkrar bağlanacaq səndən. Çox yaxın günlərdə Arzunun əməliyyatı. Arzu, sən evdə niyə imtina eləyirsən? Səbəb. Siz razısınız mı Arzunun evdən imtina eləməyinə? Əlbəttə razısınız. Burada oturanlar o qədər belə. Zuhar bəy, niyə imtina eləməlidir ki? Həyat mücadilədir. Həyat mücadilədir. Yəni hər şey aslanın üstündə qurulmayıb ki. Sənin həyatın qarşıdadır. Hələ sən gözəlləşəcəksən də gedirsən Zərif xanımın yanına. Həm gözəlləşəcəksən. Mənə elə gəlir ki, sənin evdən imtina eləməyin düzgün deyil. Bəli. Əlbəttə ki, düzgün deyil, amma ki, o gün ekspertlər hamısı üstümə düşdü. Mən. Ekspertlər yox, mən. Hamı üstümə düşdü, mən də kimə layiqdir, ona da qismət olur. Səndən inciyibdir Mehriban Arzu. Bəli, çünki... Valla inciyib, soğuq su var orada. Yox, niyə belə yanaşırsan ey Arzuya? Nədir günahı, neyinibdir? Hə? Neyinib, nədir günahı? Nə bilim, bu qədər özünü mən qadın olaraq istəmirdim ki, bu qədər kiçitsin. Kiçitsin. Ona açıqlıdır sənə. Bəli, onu, bəli. Bilirsən, sən burada oturan insanların... Yəni, aslan nə mataq şey oldu. Bəli. Nə mataq oldu, yəni? Tutaq ki də Mehriban xanım, mataq bir şey olsun. Onu biləsən sən, amma o da olmayacaq. O şəxslə oturub, bu dəqiqə zaxt edir. Bəli, o Mehriban xanım gözəl sənətkarımız. Bir yadında sağla, Əkbəridən, anası da, Sənəbə xanım da, Ceyran xanım da, bu insanların gözlərinin yaş axıra, o göz yaşlarının altında bunlar ciddi heç vaxt xoşbaxt ola bilməz. Heç vaxt. Bir gün Əkbər də demişəm, Əkbər gedib o anasının ayağının altında, çünki o aslan da olacaq. Amma nə vaxt, onu dəqiq deyə biləmə, deyə bilməyəcəm, amma olacaq, mütləq olacaq. Mən şəxsən, mən ürəkdən deyirəm sizə, mən heç xoşbəxt olsun demirəm aslana. Niyə? Demirəm. İçimdən belə gəlmir, qoy millət məni necə başa düşür düşsün. Gəlmir içimdən demək. Niyə Mehriban? Gəlmir. Sizdən gözləmirəm də o sözü mən. O sözü gözləməzdin, yoxsa xoşbəxt olunan söz, xoşbəxt olun sözünü gözləməzdin. O sözə layiq deyilsən. Heç bir sözüm göstərmə. Layiq deyilsən. Yaxşı, bulan da iş gəlir bura. Niyə layiq deyil? İndi aslan evləndi, maşallah. Qardaş, ev mübarizəsi var, onlar buradadırlar. Ev mübarizəsi getsin, daş daşısın. Niyə kiraya qalan oğlanlardan artıqdır aslan. Xeyr, niyə də yox. Getsin, cüc başa versin, nə işləsinlər. Daşa düşmürəm, onda Əşmər də gedərdi, daş daşıyardı. Nurlan da getsin, daş daşısın. Hüseyin də getsin, daş daşısın. Aslan da, Azər də getsin, daş daşısın. Arzu da getsin, daş daşısın. Bunu deməklə deyir ki, verilişin formatı var, gəliblər. Və sonuna qədər də mübarizəsini aparacaqdır ki, ev ona qismət olsun. Mən deyirəm ki, onlara ev düşmür. Niyə düşmür, ev ehliba? Mən razı deyiləm şəxsən. Mən şəxsən razı deyiləm. Niyəsə, düşmə, düşmə mən. Bundan sonra, əyib yox, mən razıyam.
Bu mübarizəni qoy arzu aparsın. Bu mənzil... Mən demişim, baxın, amma aparsın. Baxın, mən de, Mehriban, mən deməmişəm ki... Baxın, özünü... bu studiyada mən deməmişəm ki, mənzil Aygün mübarizədədir. Mən demişəm ki, Aslan mübarizədədir. Aslan mübarizədədir. Sözümün sonuna qədər də üstündəyəm ki, Aslan mübarizədədir. Aparsın mübarizəni, olmuyor. Çünki mənim qəhrəmanım Aslandır burada. Aslanın yanında kim olacaq? Mənim üçün heç fərqi yoxdur onun. Aygün də ola bilər, Arzu da ola bilər, kim olur olsun. Yəni qəhrəmanım, mənim qəhrəmanım Aslandır. Arzu olmayan olsa neyimə lazımdır bundan sonra? Niyə? Niyə? Reklamlardan həmən sonra danışacaq. Cavidlə sahibəni sizə təhvil verəcəm. 6 il bundan qabaq nigahları olubdur, evləniblər, bir övladları olub, inkişafdan qalıb və o, bu uşaqları olmayıbdır, inkişafdan qalmadan sonra. Mən bilirəm ki, sən çox araşdırıcı bir həkimsən. Sizi təhvil verirəm doktoruma. Biz ya Allah dedik, bizimlə səndən aldığımız Sahibə Kərimovanı və Cavid Kərimovu detallı dinlədik. İlkin olaraq dinləməmiz oldu və Sahibə xanım bir müayinə, yəni ultrason oldu. Bizim fikirlərimiz bəllidir vücudluq haqqında, vücudluğun evladı olub-olmayacağı haqqında bizim ilkin fikirlərimiz var. Amma sözlərimizi tam detallı və sənədlə, subutla, əsasla deməkdən dolayı bəzi müayinələr lazımdır bizə ki, biz o müayinələrlə bizimlə səndə, sizlərin gözü önündə tam fikrimizi deyək və əsaslandıraq. Hər həftənin üçüncü günü bəndəniz doktor Natiq Məhərrəmov sizlərlə bizimlə səndə görüşəcək. Allahın amanı olun, yenidən görüşmək ümidiylə. Ər arvadınız. Bəli, zalim əlim. Onu bilim ki, öz ölümünə fərman çəkdi. Gör, indən sonra nə toy bayram olacaq. Bəli. Bundan sonra ailənizdə baş verəcək hər bir şeyə siz özünüz cavab deyirsiniz. Bəli, zalim. Hər bir şey sizin öz məsuliyyətinizdədir. Burada biz heç bir şeyə qarışmırıq. Heç bir şeyə müdaxilə etmirik. Sən özün atmışsan bu addımı? Məcbur eləyən olubmu səni bu addımı atmağa? Aygün səni məcbur eləyibmi? Xeyr. Mən və ya bu komandadan kimsə səni məcbur eləyibmi ki, sən evlənməlisən? Əksinə biz qarşı olmuşuq. Rəsmən bu ölkənin qanunlarına görə siz artıq ər və arvadsınız. Hər bir şey sizin öz məsuliyyətinizdədir. Biz davam eləyirik və məndə DNT-nin analizləri var. Türkan, mən səni gözləyirəm. Maskanı bugün burada çıxartmağa söz vermisən ki, DNT analizi, hə? Gəlməyəcək? Bəli, bir oyun uydu oynadı proses. Oyun uydu? Mən uşaq deyiləm ki, açacaq, qoyacam ortalığa hamısını. Bəli, xeyir ola, mən uşağam burada. Amma gəlməyəcəksə, mən belə bir şey təklif eləyərdim. Yəqin ki, qanunçuluğumuz buna yol vermir. Kaş qanunçuluğumuz yol verəydi ki, sizi 6000 manat ziyana salıbsa bu şirkəti, onu geri qaytarmaq zədə olaydı. Təzminat, pula qaytarsın. Olardı ki, səndən ötürü eləmişəm mən. Bəli. Var elə şey zor. Eləyə bilərik. Bəli. Eləyə bilərik. Gəlsin, zəhmət çəksin. Bilirsən necə? Bundan sonra dərs olsun belə insanlara. Gəlib, yəni burada... Yox, mən inanmıram, ey Türkan gəlməsin.
Mən demişəm, Türkan gəlməsə də bu dana analiz açılacaq, üzdə orada göstəriləcəkdir. Bir mənalı şəkildə. İstəyir belə getsin məhkəməyə versin. Razıyam. Normalım, onun gəlməyinə mənim anlamam. Onsuz da hamısı məni qınıyır. Sənubər xanım deyir ki, əmlik quzudur, əhbəri vermişəm sənə. Əkbər əvvəla mənim gəlib qapımda işləmir. Mənim yardımçım deyil, sürücüm deyil. Elhamdülillah, Allah özümə versin. Deyə, dün ənərimdə getdim Gəncədə, çəkilişim, özüm minirəm maşınıma, gedirəm, çəkirəm, gəlirəm. Mənə heç sürücüyə deyil. Yəni, qapıma bazarlıq eləyib gətirən adam deyil. Mənim evimdə çalışan adam deyil. Əkbər mənəm işləyir. Mənə əmlik quzu kimi sizə vermişəm. Mənim nəyimə vermişsən Əkbəri? Nəyimə? Hə? Nəyimə? Heç düzgün söhbət deyil. Sənin əgər oğlun səni istəmirsə, sizin aranızda münaqişə varsa onu Zaur neynəsin ki? Zaur sənə yaxşılıq eləyibdi, sənin oğluna ev verib. İnsanlar var illərlə ölənə qədər işləyir, heç ev ala bilmir. Hazır evi gətirib veribdi, indi oğlu gəlininlə, oğlunla yola getmirsən, o sənin öz problemindir. Bu da artıq gəlininlə, oğlunun yola getmirsən. Siz mənə dediyiniz şeyləri, özünüz danışmışsınız. Çox naşıqlıdır insanlar. Gəlinlə, xanımın, Sənubər xanımın... İlk öncə bura gələndə başqa simada gəlinlə, işləri keçən... Mən demirəm pis qadındır, pis anadır. Mən Sənubərin xətrini çox istəyirəm. Amma Nigar, o deyiləcək sözdür mümkün. Məsələn, mən əmlik quzu kimi vermirəm, mən nəyəmə vermək. Bir şey deyim, mən bu bizim tanınmış şovda olan şəxslərlə də tanıyıram da. İllərin müğənniləri var ki, bir dənə evləri yoxdur. Burada oğlunuz gəldi, əyləşdi, nədir, bir ay burada oldu, olmadı. Bir dənə ev, yəni illərlə əldə eləyə bilməyəcəyi bir şeyi əldə eləyib. İndi uşaqları olsa, alvardadır uşağın, indidən var. Və sizin oğlunuzu ayırmayıb, Zaur, sizin nəvəvizin bir gələcəyi üçün bir yer verib, yuva verib. Orada təşəkkür eləmək lazımdır. Digər, bax bir şey deyim sənə. Ev üstündə gəldilər ki, bir evin içinə 14-15-20 kvadratlıq hər nədirsə, o balaca bir yerə biz yığışa bilmirik. Hamının yadındadır. Yerləşə bilmirik. Ayıbdır, gəlin gəlibdir. Gecə deyir, durub gedirlər, eləyirlər. Əvvəla təzə gəlindir, əri ilə. Bu boyda bir otaqdır. O otağın içərisində sən də yatırsan, oğlun da yatır, gəlinin də yatır. Əvvəla bunun necə başa düşmək olar? Bu təzə gəlindir, bu evə gəlibdir. İndi anlayırlar da nə demək istəyirəm, hər kəsin bir həyatı var da. Bu necə ola bilərdi? Ya təzə gəlin bu evə giribsə, bunun öz həyatı var da. Yazıqlar evdən çıxırlar, gedirlər, başqa bir yerdə qalırlar, görüşürlər, gəlirlər, təzdən evə qayıdırlar. Ha, bunu bir söz elədilər. Ev söhbətini bağlamaqdan ötürü gəldilər bura, müzakirə getdi, axırda sağ olsun İsfəndiyar müəllim bir dənə mənzil verdi. Mənim bir kəlmə sözümə, xahişimə, bir dənə zəngimə, Allah ona can sağlığı versin, Allah balalarını qorusun. Amin, amin. Allah balalarını qorusun. Bəli, Allah qorusunuzlar və sizin hesabınıza bugünləri ev... Mən yalandan, ev açarı göstərim, nəyəsə uzadım söhbəti deyil. Ev var ki, mən danışıram. Bəli, bu günə qədər niyə ev qoymurduq bura? Eviniz varmı? Sənətlə, kupça ilə verildi mi sizə? Bəli. Rəsmən verildi mi, qardaş? Asan xidmətdə. Bəli. Adına yazıldı mı? Bəli, bəli. Vəssalam, qurtardı, getdi. Reallıq budur. Və söhbət ondan gedir ki, evi həll eləyəndən sonra yenə əmma çıxır ortaya. İndi evin görüntüləri var. O sujeti bir zəhmət olmasa problem özlərindədir, Zahar bəy. Problem özlərindədir onların. Çünki sadəcə onlar öz problemlərini həll edə bilmirlər, atırlar Zahar bəyin üstünə. Ki, ev problemidir. Sən öz amma əslində problem ev. Problemi bizə sizə elə göstərdilər ki, ev problemi. Evi əldə eləyəndən sonra bu problem kökdə yatır. Və bunun kökü Əsla xanım deyil. Bunun kökü Əkbərin özüdür. Əkbər özü görmək istəmir, amma sən də bir xanım kimi, axı sən də gələcəyin anasısan. Yəni, sən istənilən halda bir gələcəyin anasısan da, sən niyə o yoldaşıva demirsən ki? Niyə deməlidir ki? Səni böyüdə... Niyə deməlidir ki? Zaur, haradasa deməlidir. Niyə deməlidir ki? Mən bu kağıza hörmət qoymuram, sən tullayıram, cırram atıram. Yox, mən anasını deyirəm. Sən buna necə deyə bilərsən ki, ay Zaur, yaxşı deyilik, ona hörmət qoymuram. Yox, anasını deyirəm ki... Mən də onu deyirəm də. Yenə anası da, sən yaxşı ol da, sən de nə ki, get gör anavı, get bir... Səndən nə qədər bir stakan çay o qadının qarşısına qoysan, bir qab yeməyi gətirib o qadının qarşısına qoysan. O, böyük deyə, vallaha düz deyirəm, mənim anam da var da, mən də görmüşəm, xalalarım, bibilərim, hansı xala, bibi, hansı ana gəlini başının üstündə tac eləyir, mən onu az eşitmişəm. İndi sən əgər düşünürsənsə ki, o səni gətirib başına tacı qoyacaq, öncədən nöqsanında, yəni olmayacaq o. Amma ən azından sən öz üst öhdəliyivə düşəni Allah qarşısında vicdanımdan təmizəm demən üçün, deyə bilərsən ki, ay qaynana, gəl bir otur evimizdə çörəyə, sən ged on qapısına. Yəni ki, bu görsün ki, o tək tənhadır. Hələ ki, onun yoldaşı yoxdur. Gəlin dedi ki, mən istəmirəm da. Onun yoldaşı. Niyə istəmir? Burada efirdə dedi, milyon dənə insan istəmir. Bilirsiniz nəyə görə istəmir? Çünki oğul istəmir. Niyə bir şey qoyduğunuzu? Onlar barışdılar burada efirdə. Bir-birinə qatmaq olmaz. Ailədə siz barışmadınız. Ananın ana yeri var. Siz ev alanda baş tacıdır. Yoldaşın yoldaş yeri var. Bir dəqiqə. İndi burada bir dənə müzakirə var. Ananın ana yeri var. O deməkdir ki, ana aylarla üzü görünməməlidir.
Xeyr. Onda xeyr. Necə yeri var? Həyatda mən öz özümlə danışa bilərəm. Mənim həyatda valideynlərimdən irəli heç kim ola bilməz. Ay sağ ol. Onda o oğlan. Mənim valideynlərim daş qoyduğu yerə mən baş qoyaram. Ay sağ ol. İndi sual. Valideynlərimə görə hər kəsi silə bilərəm. Sizin ananız kimi, mənim anam kimi, bunki ana deyil. Onlar əvəz olunmaz varlıqlardır. Ay sağ ol. Onda bu əvəz eləyib baxın. İnsanı sevən, Allahdan sonra insanı sevən təmənnasız yeganə varlıqlardır. Əkbər də hal-hazırda öz mən onu eşitdim. Mən orasını bizə bəlkə də baxıb göz yaşı tökən insanlar var ki, mən orasını anladım. Atamız olardı. Gedib onun ayağının suyunu içib. Mən oranı əzizim, mən oranı anladım. Analara baxan mən oranı anladım. Mənim sualım başqadır ki, eyni necə siz deyirsiniz, anamın ayağını qoyduğum yerə baş qoyaram. Mən də deyirəm, get başı, qoy anavın ayağını qoyduğu yerə. Qoymur, çünki xanım istəmir. Bu qədər bəsit. Xanım indi dedi istəmir. Başa düşmürsən? Mənim pultu var. Ay sağ ol. Mən onu danışıram. Mən də ona görə ona hitab edirəm. Niyə pultu var? Ay, götür bir dənə mikrofonu. Sənin, niyə görə? Siz danışırsınız elə. Sən bax, dedin aynı ki, gəl, aynı gəl. Bir saniyə. Siz danışırsınız, deyirsiniz. Biz elə deyirik ki, bunlar da sakit oturub elə ki, boyunlarına götürməzdilər bizim dediyimiz bütün ittihamları. Danışsın ki, bu belədir, da, bu belədir, bu belədir. Əkbər, ümumiyyətlə o gündən sonra qərar vermisənmi ananla görüşməyi və gəlib getmələrini? Hə, yalandan. Həmin o gündən, 12 gündən sonra xeyir. Niyə? Həmin 2 gündən sonra. Allah canıva deməsin. Yaxşı eləyirsən. Əkbər. Hamınıza. Sən heç hamınıza təşəkkür edirəm. Əkbər, mənə izə zəhmət olmasa sual vermək istəyirəm. Sən bu respublikanın qarşısında indi dayanmısan. Elə də fəxrlə deyirsən ki, xeyr, 12 gün sonra mən anamla bütün danışığımı dayandırmışam. Fərasətli iş görmüsən? Xeyr, fərasətli iş. Sən öz anavı, o sənin namusundur, o sənin qeyrətindir. O küçədə gedir, başı saçı ağarmış qadındır. O çöldə gedir. Başqa kişinin Bu gündən sonra mənim fikrimlə xahiş edirəm, hörmətlə yanaşın. Və bundan sonra da mən istəyirəm ki, anasını atan oğlana mən anasını atan oğlana mən onsuz da hörmətlə yanaşa bilərəm. Hər birinizə də, sizə də, ekspertlərimizə də, Zahir müəllimə də, İsmail müəllimə də, bütün millətə təşəkkür edirəm. Çox sağ olun. Yenə də deyirsiniz. Yenə də təşəkkür edirəm. Çox sağ olun. Düz deyirsiniz. Səhv demirsiniz. Heç biriniz səhv demirsiniz. Sən elə şərait yaratmalıydın ki, sən. Bu görə nə deyirəm? Bu görə nə deyirəm? Yox, qoy sözünü desin də. Hamınıza təşəkkür edirəm. Axı bu sözünü demir, bayaqdan biz danışırıq, o danışmır. Desin. Zahar müəllim, olar bir söz deyim. Mənim qardaşım da anama qarşı elədi. Eyni Əkbər bəy etdiyi kimi, amma Əkbər bəy heç düz etmir. Çünki ana insana bir dəfə verilir. Ananın yerini heç kim əvəz edə bilməz. Cənnət anaların ayaq altında. Mən demirəm ki, mən demirəm ki, düz edirəm. Mən demirəm ki, düz edirəm, yaxşı edirəm, əcəb edirəm. Bu günkü gündə əmim oğlu İlkin Mustafayev, qardaşım Mustafayev eşqini təsir altına aldı. Amma bu da mənim fikrimdir, bu da mənim şəxsi fikrimdir. Ana bugünkü gündə çətin vəziyyətdədir, təhlükə altındadır. Çox xahiş edirəm. Bir de mövzu bağlansın düşüyen, koy ben deyim de, yok mövzu bağlansın diyen de ki, Əkbər bəy, mövzunu kim getirip çıxardır bura? Sən. Sən anavı evləndiniz bəhbəhlə yola saldıqdan siz getdiniz, Allah xoşbaxt eləsin. Üstəlik bir ev də aldın, verildi sənə. Niyə görə sən şərait yaratdın ki, sənin anan gəlsin bura? Səndə də günah, bizdə də bəyəm günah, biz gəlin səni bəni tutmuşuq, taxmuşuq, gətmişik gəlbə. Çox sağ olun, əsəbləşməyin, aynı edin, baxın, təşəkkür edirəm, çox sağ olun. Əsəbləşmək lazım deyil, əsəbləşmək lazım deyil, əsəbləşmək lazım deyil, əsəbləşmək lazım deyil, mən ekspertəm, mən danışmalıyam, mən susmalı deyil. Mehriban Hanım, təşəkkür edirəm, çox sağ olun. Mən təşəkkür, sən anova eləməliydin ki, səni dünyaya gətirin. Səni həmişə belə eləyirsən, bu taktika ilə gedirsən, sən öncə Əkbərə hər şeyi deyirsən, öyrədirsən. Amma Əkbər gəlir, əyləşir, Əkbər danışır, Əkbər pis görünür ki, heç də yaxşı deyil. Amma sənin də bir rolün var burada. Niyə heç vaxt o mikrofonu alıb sən demirsən ki, baş rolda mənəm burada. Ana, oğlun arasında düşən bu fəlakətin baş rolçusu mənəm. Mənəm bu rolu oynayam. Yox, xanım, boş mənəm bu arı. Yox, Bərri, mən səni çox istəmişdim. Əkbər, icazə ver, iki qadın. Ən böyük kişinin özünü düşürməsi bilirsən, göstəricisən. İki qadın arasındakı mövzuya girməsi. İcazə ver, qabaqcada paylaşıb. Əkbər, sən öz respublika qarşısında öz anava atan bir oğlansan, sən mənə heç bir fikir bildirə bilmərsən. İcazə ver, mən indi Pərvinlə danışıram. Pərvin, sən burada ev... Olar ki, mən ümumiyyətlə çıxım studiyadan, çünki mən bu oğlanla danışmayacaq. Mənim sualım əsl qəhrəmanadır. Olar? Pərvin, sən görürsən ki... Pərvin olmaz.
Necə yəni olmaz? İlk dəfə də sən Pərvinə olmaz deyirsən və Pərvin inanmıram bu şouya, inanırsan da, yəni olmaz. Pərvin istəsə bu dəqiqə səni oradan itələyər, cavabı da verər burada. Sadəcə olaraq Pərvin işinə yaramır deyə cavab vermir. Verməz. Pərvin, sən bilirsən ki, sən amma bir həyat yoldaşı kimi deyir ki, mənlə danış da, yoldaşımla danış. Bu zamana qədər həyat yoldaşı kimi rəftar eləyirdi. Ki eləmirdi. Nə oldu indi? İndi əs qaynanan danışanda niyə demirsən? Danışma qoy mən danışım. Əkbər. Qaynanan burada hamı yeri. Geri çəkilərdin zəhmət olmasa. Xanıma sual soruşacağam. Sən onu məni burada restrikt eləyə bilməyəcəksən onsuz da. Pərvin, sən bilirsən ki, bir ana ilə oğul, o yaşlı başlı qadındır. Həqiqətən onun başına bir şey infarkt keçirə bilər. Hər hansısa bir sağlamlığı yatar Allah eləməmiş kimi də başına bir şey gələ bilər. Sən düşünürsənmi ki, sən Allah qarşısında bu günahın altına rahat girirsən, çəkəcəkləri və də razısan. İndi ona cavabını versin. Mən tam rahatam. Çünki mənim burada heç bir günahım yoxdur. Ana da nə eləyibsə öz günahlarını yumalıdır. Yumalıdır. Necə yumalıdır? Gəlib səndən üzr istəməlidir. Yox, məndən yox. Vaxtında nələr eləyibsə tamam, onları... Tamam, günah yumanı nəyədə görürsən, Pərvin? Günah yuman necə yuman? İşləməmişdən qabaq birinci fikirləşməliydi ki, mən hansı duruma gəlib düşəcəm. Ay sağ ol, eləyib düzdür. Böyüklüyünü sən də mən özü bir qızı kimi... Çünkü səndə o yoxdur, düzdür. Mən istəmirəm. Ay sağ ol. Bax burada mən gəlirdim. Bura gətirdim. Mən o insanı istəmirəm deyir. Bura istəmirəm o insan onun sevdiyi kişinin. Oğlunu istəyir özünü yox. Sevdiyi kişinin anasıdır Zaur. O sevdiyi kişinin anasıdır. Mən də istəmirəm küçədən keçən Şəhlanı, nə bilim nəyini. Onlar yaddılar. Amma onun uşağı bunun qanını daşıyacaq. O xanımın qanını daşıyacaq. Yəni istəməyə bilərsən. Sevgi məcburi bir şey deyil. Sən istəmə, amma sən Əkbərin ürəyi rahat olsun deyə Əkbər biraz daha da o stresdən çıxsın deyə sən elə şərait yarada bilərsən ki, qoy o qadında desin ki, hə oğlum çox sağ ol. Yəni biraz, mən demirəm, mən Sərbər xanımı bir qadın kimi çox istəyirəm. Elədiklərinə də tənqid edirdim. Amma söhbət odur ki, sən bu oğlanı qoymamalısan bu durumda. O inan ki, o xoşbəxt deyil. Bəlkə də sənin yanında özünü göstər, amma axı, biz yaralıdır. Biz neyilə deyirik, adamlar içlərində rahatlar, aynı gəl. Biz kənardan baxırıq, axşam gedəcəyik evimizə, adamlar gedirlər evlərinə, özlərini çox rahat, xoşbəxt hiss eləyirlər. Ay zavr, axı, olsun, necə olsun özlərini xoşbəxt, İndi. Başa düşmədim. Bəs mən bir yaxdan susmuşam, dayan. Tamam, sadəcə bütün tez qıcıqlanıram, özümdən asılı olmayaraq, gələndə gördün dərmanlarımı dəlini. İki dənə cütlü yayləşib burada. Bəli. Məndən incisələr də incisməsin. İkisi də anasını atan. Azərbaycan ailə institutuna yaraşmayan bir mövzunu müzakirə edib. Azərbaycan ailə institutuna bir mən arvadımla xoşbəxtim, anam... Ata, ana, oğul övladı olanda aslan balam deyər. Aslanım mənim. Mənim aslana da bax, bir balam kimi, ona da bir rus demişkən pretenziyam var ki. İradınız İki dənə burada cütlük var, ikisində eyni mövzudur müzakirə edəcəyimiz, eyni mövzudur. Heç xoşa gəlməyən bir mövzudur. Necə yəni anam? Mən anam ölənə qədər ayaqlarım uzanmışam yerdə, onun dırnaqlarını tutmuşam mən anamı. Ölən gününə qədər. Bu nə deməkdir? Mən arvadımla xoşbəxtəm anam nətər olur. Bəs yazıq deyil ona. Bəs o yazıq deyil o. Bir gün olar özlər. Çox aybıma gəldi bu mənim bir Azərbaycanlı kimi. Tükür fətici mövzudur. Yaşlı nəslər mövzudur. Çox aybıma gəldi. Tamam, biz ana. O zaman, mən belə deyək də, nə ana, nə başqa tərəfdən danışmaq istəmirəm. Mən neytral fikrimi bildirmək istəyirəm ki, o zaman gərək övladların da seçiminə biraz saygı ilə yanaş olsun. Təbii ki. Yəni, o qədər üstünə gedilməsin. Yəni, səhv eləyəcəksə, getsin eləsin. Sabah oğlun, ya mənimki, ya kiminkisə də, məsələn, Rəhman bəy, seçim eləsə ki, mən filan kəsən eləyəm. Niyə necəsən, öldürəcəksən onu? Yox, öldürmürsən. Hə, bəs nə? Deyirsən, beyin... Olsun da bir araya gələ bilirsən, bir sən onu məcbur aparıb toyxana musiqiçisi eləyə bilərsən? Təbii ki, yox. Yox. Getdi, nəyi seçdi? Başqa bir janrı, başqa bir istiqaməti, klasik musiqi, hansı ki, orada bir o qədər məbləğ də yoxdur, pul da yoxdur, tamam, gəlir də yoxdur. Tamam, elə. Gedib onu seçibdir. Öldürə bilərsən ki, gəl gedək mənlə, toyxanada bunu çalacaqsan, bunu oxuyacaq. Mümkün deyil. Çünki onun öz seçimi və istəyi var. Biz niyə hamının istəyini bizimki kimi eləmək məcburiyyətindir? Zaur, mən də özüm seçmişəm ailə quranda. Bax, bir 35-36, mən də, mənim seçimim olur. Ay, sağ ol. Amma bir ortada bir anamla razılığımız olur, vatamla razılığımız olur. İndi anan razılaşmasaydı almayacaqdın yoldaşını. Təbii ki, almayacaqdın. Aa. Aa, elə şey olur. Nəfər olmur.
Yani ben bu cür büyümüşüm. Ben böyle büyümüşüm. Yok, başa düşürüm. Yo, bu yanaşım. Onda ben o sevdiğim şeylerden tamamen imtina eləməliyəm ki kimlə sapına razı olmuyor. Burada ben hakikaten kritik bir şok yaşadım hal-hazırda. Necə yani? Hakikaten çok yaşadım. Yok da söhbət gəlib o yerə. Anam istəməsəydi almayacağım. Neydi? Nigar hanım, söhbət gəlib o yerə qalsa, o şey qan davası düşsə, sonra nə bilir, böyük bir qlobal problem olsa, təbii ki almaram da. Yok, qlobal bildiyə qan düşmüyor. Baxın, yani normal halda ana deyir ki, istəmirəm. Yok, yok, yok. Burada bir... Yok, ananın malları, ana da balanı yetişdiribsə, balaya biraz saygı ilə yanaşmalıdır da. Onu o kadar sıkıntının içerisinde saklamak olmaz axı da. Bir anlaşma olmalıdır sonunda. Bir de insan öz seçimini edir də. Qəbul eləməyənə qədər bu savaş getməlidir. Bu savaş getməlidir. Bax, Zahar, belə bir fikir bildirirəm ki. Arzu nəsə demək istəyir, bir saniyə özür istəyirəm. Mən onu, Əkbər bəyə onu demək istəyirəm ki, sən anan o qədər qəddar ana deyil ki, sən bizi yığmalı deyildi başına, sizi yığmalıydı. Sənin 6 ayın tamamı olanda bizi yığdı. Dedim nə Sənvar xanım, bu nədir? Qonaqlıq elədi. Yəni şəkillərimiz də var. Niyə? Dedi ki, Əkbərin sonra da dedi, 6 ayı tamam olub da evliliyimdən. Çox pis oldum orada. Dedim niyə? Bəy dedim həmin dəqiqə dedim ki, Əkbər gəli yığın, zəng eləyə ki, gəlsin də. Yəni orada hamı var idi. Xalid də var idi yoldaşından, Memati də var idi orada, sonra biz idi orada. Əkbər gəl olmadan qeyd elədi bunu. Bəli, bəli, olmadan qeyd elədi. Çünki deyir mən telefonlarımı açmıram. Mən telefonlarımı bir açmır, mənə cavab vermir. WhatsApp-da yazıram, mənə cavab verir. Əkbər, gələcəkdə ata olasan. Danışdın elə bir həqiqətən nə əkirsən onu biçirsən. Bir dəqiqə dayan. Əkbər, sən anlayırsan hal-hazırda həqiqətən. Bax, heç kim sənin üstünə getmək istəmir. Sən başa düşmürsən. Bax, sən ananı dünyaya gətirib. Sənin ayağın dəyəndə canı ağrıyıb. Məktəbdə xətrivə dəyiblər səni gedib qoruyur. Atandan qoruyub. Qohumlarından qoruyub. Onun bunun sözündən dava səni həmişə özünə arxa adam oğul yetişdirəndə nə deməkdir o? Mənim anam həmişə qardaşıma deyir ki, mənim yoldaşıma sonra arxa dirəyim. Əkbərin özünə görə bir arqumenti var. Amma mən o gün də onu dalda da söylədim ki, Əkbər, bu məsələni araşdır, daha sonra bu qərarı ver. Araşdırma hələfəsini deyəm, hələ axırına qədər çıxmamışam. Araşdırıram. O bayaq mənə yavaş, dedin. Yavaş, yavaş. Bilirsiniz də. Zahir müəllim, mən də söz demək istəyirəm. Bax, bilirəm, Əkbər, istənilən halda ananı at... Yox, ananı atmaq mümkün olmaz. Ceyran, buyur. Sizə təşəkkür edirəm. Gəlin Ceyran'ı işlə. Fikirlərinizə görə. Amma bilirəm sizi. Onların çox yaxşı taktikası var. Bu qədər mi dəyərli? Nə taktika ya? Yox, valla. Mənim anam da durar fikir bildirər, öz nitqini deyər, qarşı çıxar nəyəsə qarşı. Amma mən atarım. Nigar xanım, qoyun biz də bir fikrimizi bildirək də, nə olar? O birisi tərəfə Ceyran xanım, mən bitirəndən sonra mütləq şəkildə. Mütləq, mütləq. Mən bitirəndən sonra amma. Qarşı tərəf, yəni anlayışı. Qoy danışsın da Ceyran, yaxşı. Buyurun Ceyran xanım, buyurun, yaxşı, buyurun. Allah sənə şükür, Ceyrana da söz gəldi çatdı. Sizin tərəf bizi tuturdum ha bayaqdan. Buyur canım. Əvvəla axşamı xeyir Zahir müəllim. Bütün ekspertlərimizi hamısını salamlayıram. Hə. Hörmətli Rəhman müəllimi çox istəyirəm. Çox sağ olun. Yəni gitara çalanımızdır. Mən onun... Çox sağ olun. O çalanda mən ürəyimlə elə bil ki, nə bilim, haralara gedib çıxıram. Çox sağ olun, çox sağ olun. Çox hörmətlə yanaşıram. Mehriban xanım, Sevil xanım, həkimimiz, yəni hamız. Sən qırmızı xəttə dayan. Ceyran'ın TikTok'luq temaları var. Ceyran xanım, bizi bilirsiniz TikTok'a qoyublar. O mənə demişdiniz, bir dənə qaldığım mat. Onu hamı bölüşür TikTok'a. Hələ gözdə sözümü deyim. Zahir müəllim, mən o cütlüyə Əhbərlə Pərvin balama demək istəyirəm. Yəni, Sənibar xanımı bir bacım kimi həqiqətən çox istəyirəm. O da mənim kimi bir anadır. Dəyər verirəm, onun fikirlərinə də hörmətinə yanaşıram. Əhbərimi də çox istəyirəm, Pərvinimi də. Bir dənə söz demək istəyirəm ki, yəni Əhbərin necədir anası ilə o məsələyə mən ixtiyarım yoxdur, girəm. Ailə söhbətidir, yəni ana-bala söhbətinə mən qarışmıram, qıraqda dururam. Amma Pərvinin günahı yoxdur, nə mənada? Sənibər xanım qulaq asıb eşidər, məndən inciməsin. Yəni, başqa cür demirəm də, yəni o tərəfi demirəm, özü bilir nə deyirəm. Amma mən, kaş mənim aslanım da, Pərvin kimi təmiz bir qızla orada əyləşərdi
və siz ona hasar təqdim eləyəndə mən gətirib o evin qapısında qurbanlıq kəsməsiydim, bütün bu dünya mənə tüpürərdi. Mən gəlib sizin ayaqlarınızın altından öpərdim, zavrum. Deyərdim İskəndər müəllimə, baş əyərdim qarşısında ki, mənim balamı evindən təmin elədin. Mənim balam bu cürə alnı açıq, adı təmiz, özü təmiz. Onun hələ əsgərlikdən ağ biletini mən saxlayıram. Ağ bilet, bilirsiniz ağ bilet nədir? Əsgəri xidmətinə çağırışdan qabaq verilən, qeydiyyata alınan vaxtı. Hər yerinə aparmışam, nə eləmişəm, ev yoxdur. Amma mən Pərvinlə o cütlüyü bir tutmuram. Allah Pərvin, Əkbərim sizi xoşbəxt eləsin. Çalışın, Sənbər xanımın ürəyini ələ alın, onu qoymayın. Yəni, mən ana kimi, mən özüm gedərəm onun evinə. Mən pay tutaram, xonça vəziyib o təzə evə gedərəm. Mübarəşdir deyərəm. Xalçasını alıb aparıb sərərəm əyəğinin altına. Allaha and olsun, mən başqa cür danışmıram. Ha. Yəni, sırf içimdən gələni deyirəm. Amma bizdə əfsuslar olsun ki, tərsinədir. Mənim balamın qiymətli balamı qiymətsiz eləyən o üzü qara qızı istəmirəm onun yanında oturmağa. Heç ona xoşbəxtlik yox. Bədbəxtim, xahiş edirəm ki, təhqir eləmə. Səsini kəs sən hələ. Mən də deyirəm, xahiş edirəm. Sən qaldı ki, Zahir müəllim, hansı qurbanlıqdan var? Sağ ol, sağ ol, üzün ağ olsun. Ceyran ol, hanım, valideynlərin problemi odur ki... Necə xan, bir dəqiqə, o həyətlərin qabağında, dənizin düz qırağında olurlar. Sən Aygün, sənin atan, anan, bacın, qardaşın, varın, yoxun, bilsin burdan ki, sən o dənizdə, indi bu dəqiqə get, gir o dənizə, avqustun axırında çıxasan, yenə sənin o şatırıqların təmizlənməyəcək. Onu bil, şpaklok eləyə bilərsən üzvun, saçını düzəldə bilərsən. Ceyran, olar mənim, mən bir şey. Siz artıq, Ceyran, Ceyran. Nələr eləyir, eləsin, onun adı üstündə ləkəlidir, bizə aid deyil. Ceyran xala, otur, eləş. Mən onu istəmirəm, istəməyəcəm də. Mənim balamı məndən ayırmısan, sənin ciyərin mənim bax ciyərim kimi çat-çat olsun. Bax, çat-çat olsun. Bunu istəyirdin aslan indi sənə. Deyirsən ki, analıqda xəbərin yoxdur. Amma sən oğulları görməzsən ki, ananın ayağı zamanı. Xanım, siz müdaxilə eləməyin də, siz müdaxilə eləməyin də. Zahir müəllim. Siz müdaxilə eləməyin də. Ekspertlərimiz, o bura gəlmirdi. Qurban olasan Ceyranın ayaqlarını, mən səni gətdim. Mənim hesabıma gəldim bu efirdə, tanındım, bilindim. İndi zəng eləyirsən, az bəzi işlərimiz var, qoyular eləyək, qonaq gələcəyik. Nayrahat olma gələcəyik. Bütün valideynləri bunu aparacaq. Zaharım, siz anlattılar, ailəlisən. Atası Pəna, Əli Pənahımır. Əli Pənah bəy, Sevinç xanım, çağırın. Subay oğlan, zaksın götür və duz yüklə. Mən başqa bir mövzuya keçmək istəyirəm, çünki istəmirəm Ceyran xanım bu qədər gərgin olsun. Tamam, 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 sakitləşək biraz. Bu arada mən qısaca bir təşəkkürümü bildirmək istəyirəm Batı Göz Klinikasına. Batı Göz Klinikasında 60 yaşdan yuxarı xəstələr üçün müayinə ödənişsizdir. Batı Göz Klinikasında iynətdən azad olmaq üçün 18-40 yaş arası xəstələrə dekabr ayının sonuna kimi müayinə pulsuzdur. Ayrıca iynətdən xilas olmaq üçün bıçaqsız lazer əməliyyatı həyata keçirilir. Hər iki göz üçün əməliyyatın qiyməti 900 manatdır. Batı Göz Klinikasının əlaqə nömrələri 012 310 40 33-dür. Bir bank hazırda iştirakçılarına bir çox dəyərli hədiyyələr qazandıran bir bank lotereyası davam edir.
edir. Bir bank debit ve taksit kartlarıyla en az 20 manat ödeniş eden müşteriler lotereya iştirakçısı olurlar. QR kodla ödeniş etseniz ne azına çok 10 şans kazanmış olacaksınız. QR kodla ödeniş necə olur? Sadece ödeniş zamanı kasire məbləği QR kodla ödeyeceğinizi bildirirsiniz. Daha sonra bir bank tətbiqinin əsas səhifəsinin aşağı hissəsində yerleşen QR bölməsinə keçid edirsiniz. Kasirin təqdim etdiyi QR kodunu da bir bankla skan edib ödənişi tamamlayırsınız. Və salam, bu qədər sadə. Beləcə həm rahat ödəniş etmiş olursunuz, həm də lotereyada hədiyyə qazanmış olursunuz. Osteoxondroz, əzələ spazmı, onurğada disk yırtıqları, protruziya, üçlü sinir və üz iplicilərindən əziyyət çəkənlər, bel, boyun, çiyin və diz ağrılarından şikayətçi olanlar, müalicə üçün gedəcəyiniz bir ünvan var. Rəhmi Atəş Fizioterapiya və Rehabilitasiya Mərkəzi 074-100-0100 nömrəsinə zəng edəcəksiniz. Və mən bu studiyamızda bizim Mədinə xanımı salamlayıram. Batı Göz Klinikasının həkimi, oftalmoloq, cərrahı. Gəlin zəhmət olmasa. Yəni biz sizə bir xəstə təhvil vermişdik Mədinə xanım. Cavid idi. Cavid, gəl bura zəhmət olmasa. Nə əməliyyatı oldu, nələr etdiniz, nələr baş verdi, bizə zəhmət olmasa söyləyin. Gəl bura Cavid. Cavidin çox geniş bucaqlı bir xarici çəpliyi var idi. Hər iki gözündə 4 əzələdə də əməliyyat oldu və çəpli tamamən düzəldi. İndi, yəni zaten kosmetik əməliyyatdır. Bir baxım hələ, bir baxım hələ. Dümdüz baxır. Aha, dümdüzdür, hər şey qaydasındadır. Öncəki fotoğrafı da burada sağdakı. Yəni, bax, bu şəkillərdə də görürük. Yəni, xarici çəplik var idi onda. Yəni, sağ gözündə, sol gözündə xarici çəplik daha çox idi. Əslində, hər ikisində var idi. Hər ikisində də vardı. Sağda da vardı, solda da var. Bu, neurotik qaçmalar deyildi ki, neuroloji qaçma deyildi ki. Bu, sadəcə olaraq bir fizioloji qaçma idi. Yəni, belə, nə deyim... Zaten uşaq vaxtından bu problemi yaşayırdı. Problemi yaşayırdı. Heç vaxt getməmsən əməliyyata. Necə keçdi əməliyyatın? Bir söylə görək, Mədinə xanım, özünüz elədiniz də əməliyyatı. Axşamınız xeyir olsun. Birinci növbədə sizi və ATV-nin kollektivi salamlayıram. Ekspertlərimizi salamlayıram. O cümlədən Batı Göz Klinikasının Mədinə xanım başda olmağı hamısını salamlayıram. Çox sağ olsunlar. Yəni, hər şey yüksək səviyyədə. Hər şey. Neçə il idi bu çəplikdən əziyyət çəkirdin? 90-cı ildən sonra onu... Ta uşaqlıqdan bəri. Hə, belə götürəm də, hə. Qəssab işləyirsən, 3 övladın var. Bəli. İndi mənə bax, yəni sən ola çəpiyozluyu olanda cəmaata əti səhv verməm də? Yox, yox, yəni... Ay, yüngül ağır tərəzində belə rəqəmlər zaten. Yox, yox, yox. Amma haqqına girməyək də adam, eləyibsə də yəni bu özündən bağlı olmayıbdır. Yəni problemi ki, bağışlayıq, amma çox çətin bir əməliyyat idi, mən onu bilirəm ki, Mədinə. Hə, nəyə görə çox çətin əməliyyat oldu? Ya bizim açımızdan problem değil. Senin için bir çetinliği yok muydu? Rahat oldu. Anestezi altında oldu. Bazı problemler var idi. Genel sistemik açısından biz onu önce normal saldık. Xəstəmizi yönləndirdik daxiliyə doktorlarına falan, ondan sonra da... Yəni, hətta əməliyyata götürəcəklər deyə onu daxilim orqanlarında da hər hansı bir problemi varsa, ümumi onları da həll eləyib daha sonra əməliyyata alıblar. Eşq olsun Batı gözümüzə və Mədinə xanıma. Təşəkkür edirəm. Əyləşin Mədinə xanım. Və biz davam eləyəcəyik. Mən Türkanı gözləyirəm. Aha, Türkan deyib ki, yarım saada çatıram. Arzu, deyirdin gəlməyəcəyəm, ha? Açmayacaq, açacaq. Görə, yaxşıyaq çörəkdən. Nə istəyəcək, Zaur? Deyəcək, görsün, təsdiqləsin ki, uşaq o oğlandandır. Hə, onu biləndən sonra o maskasını aça bilər ki... Zaur məlum. Olsa, sən Əkbəri qəbul edəcəksən? Xeyr. Əkbər o evin kuklasıdır. İstəsin, suyla vururlar, istəsin, vurmurlar. Kukladır, çox. Əkbər, sən evlənəndə bu söhbət niyə açılmadı? Mənə olmaq istəyənlər o məqamda mənə ola bilərdilər də sənə ki, bu hara evlənir? Olsun da bu məhv edib də, belə oğul olalım, belə evlad olalım. Qoy uvadı təraziyə, mənə təraziyə, qorunda varsa nə deyilər, məndən nə deyilər.
Bizim aileden ne deyirler? Geçirmişsen ne deyirler? Bunlar da seninle ne deyirler? Ha bəsdir də? Ha çıxdı əsirlikdə. Verdik ondan. Sonum verdik. Oğlun götürsün. Yılan. Səndən yalvarım, xahiş edirəm. O dursa belə. Sən onu bağışlasan, sən ana deyilsən. Və sənə deyirəm, Əkbər sürünərək sənin bayağından gəlib öpməsən, mənim üzümə tüpürərsən. Gözlə o an, o anı gözlə. Mən tövsiyə edirəm ki, sən ananla tək və tək danışasan. Mən bir şey deyim, mən sözün açığı, Mehriban indi gəlsin açıq deyəcəm. Mən Mehribanın o danışığından xoşum gəlmədi Sənubər xanıma deməklə ki, oğlun nə vaxt gəlsə bağışlama. O nə deməkdir ki, mən üzr istəyirəm, çox üzr istəyirəm. Yəni, burada necə yəni bağışlama? Elə şey olar, anadır, o öz istəyər bağışlar. Mən hələ bir dəfə Ceyranın dilindən indi aslan, o Aygün haqqında hər şey danışır, hirsidir ona. Mən xahiş edirəm, lütfən, etik normaları qoruyaq Ceyran xanım. Amma sənə bir dəfə də olsun qarğış eləməyib. Nə qarqış eləmir, nə də onda günah görmür. Görmür. Heç vaxt. Suçlamır. Baxmayaraq ki, hələ mən Sənubərə demək istəyirəm ki, Aslanın atdığı addım, yəni Aslanın anasına yaşatdıqları, Əkbərin sənə yaşatdıqları qədər deyil. Bir dəfə Arzunun həyatında olanda belə bir şeyi yaşatmışdı, bir dəfə Aygünün həyatında olan, Aygün onun həyatında olanda belə bir şeyi yaşatdı anasına. Əkbər nə eləyib ki sənə? Nə eləyib? Nə eləyibdir? Yəni biz Əkbərin, valla mən, özü də mənə qurbanlıq quzudur, əmlik quzudur, nə bilim təzə-təzə otlamağa başlayıbdır, süd əmərdir, nə bilim nədir? Mənə lazım deyil sənin Əkbərin. Zər mən, ola bir söz deyim. Mənə sənin oğlunla, sən burada mənə təşəkkür eləmək əvəzinə ki, sağ ol ki, oğlum üçün şərait yaradılıb, ev qurulubdur, hamısını o gün vurdun yerə burada. Biz hal-hazırda. Hamısını, Nigar, vurdu yerə. Olmaz olaydı o gün. Qaradaş düşəydi mən bura gəldiyim günə, Əkbəri evləndirdiyim günə qaradaş düşəydi, o tünə, toya qaradaş düşəydi, Əkbər xoşbəxt olmasın, övladları olmasın, qalanı olmasın, qarqış-qarqış dalınca. Çünki bilirsən ya, analar oğullarının xoşbəxt olmasını istəmirlər, çünki qısqanırlar. İki ana var burada, iki ananın ikisi də nə badə, onun oğulları gedərlər və xoşbəxt, nə olar nitqimi bitirin quzum, axı mən siz danışanda mən heç nə demirəm. Bax, analar istəmirlər ki, oğullarını, ana və oğul arasında bağ olur, bağ olur. Ceyran xanım, deyim mən bir dənə bitirəcəm, tez bitirəcəm, valla. Ana və oğul arasında bağ olur, o deyirlər, ana uşağına yemək verir, yəni süd verir və o bağ psixoloji çox bərk olur. Və daha sonra oğul gedib başqa bir qadına bağlananda, ananın içində avtomatik olaraq qısqanclıq başlayır yaranmağa. Və ana oğulu özünün yanında xoşbəxtkən də başqa qadınla daha xoşbəxtdir görmək istəmir. Və hal-hazırda biz müşahidə edirik, necə iki dənə ana, iki oğulun xoşbəxtdirlər. İkisi də, o da deyir, xoşbəxtsiz, siz də xoşbəxtsiz. Ananı atmaq olmaz, günahdır. Amma analar iki dənə xoşbəxt oğullarına baxırlar və onların bədbəxtçiliyini diləyirlər. Tamam, Nigar. Mən anasına Sənubər xanımı onu demək istəyirəm ki, ana kimi çox istəyirəm bir onu da. Sənubər xanımın sözümü onu demək istəyirəm, sən geçsən də sənin qapından mı qovardı? Sən bir addım atardın, bir böyük kəsə. Valla, sən qovacaqdın ki qapıda. Çox gözəl dedin. Xeyr, Əkbər bəy, Pərmin xanım yanı, inanmazdım ki qovar. Mən inanmazdım. Ananın qapısı necə tanınır? Hansı qapıya geçsin, hansı qapıdır, hansı qapıdır, hansı qapıdır, bilmir axı. Gəlin getməlidir ananın qapısı. Ana deyim, mən gəlin demək istəyirəm. Hədə söhbət də gəlindir də burada. Mən Zahar müəllimlə xahiş edib soruşardım ki, harada doları verilənib. Elə sürpriz gedərdim ora. Sürpriz gedərdim. Ürək istəyən adam belə eləyərdi ən azından. Sürpriz gedərdim. Belə eləyərdim, qovacaqdınız, kişi qızı kimi düzündür, neyə eləyərdik sən? Heç birimiz qovmazdıq. Kimizin adından danışıram, mən deyirəm ki, heç birimiz qovmazdıq evimizdə. Heç vaxt.
O gəlməli deyil sizin ayağınıza. Siz getməli. Ay Əkbər. Anan səni dünyaya gəl. Sən anaba xərç çəkməmsən. O ana sənə ətinlə, dırnağı ilə böyülüb. Bak görürsən, digər belə də deyirik, belə də deyirik. Bu uşaq, bu Hüseyin məsuliyyətini nə vaxta qədər daşımalıdır? Başa düşdükdə, ev verildisə, niyə maşından düşüb çıxıb gedirdi o birisi oğlunun evinə? Bu bir. İkinci, siz o evə gəlməyəcəksiniz. Siz ora layiq deyilsiniz. Sən o gəlinin yanına gələ bilməzsən. Sən o gəlinə layiq deyilsən deyilməyə. Doğrudurmu? Ad gününə gedirlər, deyir ki, mən maşından düşüb gedirəm, qardaşı deyir ki, bərabər. Onlar bu qapıya gəlməsin, ha, sən tək gəl. Sənibər xanımın danışdığı heç bir söz doğru deyil. Bir dəfə gedib o qadını. Elədiyi heç bir hərəkət doğru deyil. Sadəcə olaraq Əkbər anaya qarşı belə laqeydlik eləyir, o insana pis təsir eləyir. Ana səhv də ola bilər, düz də ola bilər, səhv də danışa bilər, düz də danışa bilər. Zavr, bir tədqiqat var, sadəcə olaraq Sənibər xanım ümumiyyətcə, belə ümumilikdə götürəndə Sənibər xanım çox naşükür xanımdır. Yox, bir dənə də bir şey bilmiş, zavr. Xeyrmə sizlə o bar... Yox, belə bir şey var da, yaşlı qadınlar getdikcə uşaqlaşırlar. Naşükür xanımdır. Ona o qədər ev verilən adam, insanlar var ya burada, evi yanıb, nə bilim, o qədər problemi var. Evin içində olmuşam. Əhbər evlənməmişdən qabaqda. Yaşlaşdıqca insanın diqqətə ehtiyacı olur. Evin içində ola bilərsən, Azərbaycan olanları görə bilmərsən. Bilmərsən, bir qram fikirləşmirsən ki, o qadının axı sənə ehtiyacı var. O nə qızı var. Əhbər özündə öz anasını çox istəyən oğlandı. Ona da manitçilik törədən bir qüvvə var. Əhbər yoxsa məni tanıtmayın da orada. Səni sevdim. Əhbər öz anasını istəyən oğlandı. Mane olan nə var ortada? Ürəkdə istəmək deyil, istəyi göstərmək lazım. Hegemonluq bir qüvvə var. Hegemonluq bir qüvvə var. Xeyr, hegemonluqdan söhbət gedə bilməz burada. Heç kim yoxdur. Hegemon falanlıq yoxdur. Əgər sən ilahəni nəzərdə tutursansa elə deyil. Elə deyil, əsla elə deyil. Sadəcə olaraq ilahənin damarını tutanda ilahə ilə ən mülayim içərisində ilahədir. Valla inandırıcam. Əgər bu sevgi olsaydı, əgər sən onu həqiqətən sevsəydin. Bura evlənmə proqramı vardı da bu verilişdən qabaq, düzdürmü? Bura gələndə Əhbər ilə Aslanı həmişə nümunə çəkirdiniz. Yadınızdadır onu? Bəli. Ən sakit, söz verir, deyirdin, danış da, danış. Bəli. Heç danışmırdılar. Bunların ikisinin ağzına söz çıxdı. Mən hardan bilə bilərdim ki, danışmayan iki dənə cavan oğlan gələcəklər bugünə belə danışır. Əhbəri mən yenə də elə heylə bilirəm, amma anasına qarşı o heylə eləməyi biraz məni qıcıqlandırır. Yəni, səhvdir orada, başdan ayağa səhvdir. Geçsin, üzr istəsin, barışsın, orası öz yerində. Amma Nigar xanım, gah belə fırladırsınız, gah belə. Bilmək olmur ki, siz hansı tərəfə tərəfsiniz. Mən sizə deyəcəm indi. Vallahi. Mən deyirəm ki, anaları atmaq analar olmaz. Analar demə də, analar. Bax, fərq var, analar, fərq var. Bu mən, fərqi dünya görür. Mən ananla oğuldan danışıram. Mən gəlinlərdən sizə ama, danışır sizə. Ama Ceyran xan, mən bir şey deyim. Bax, bu burada adam... Burada fərqləri bax, bax, mən xahiş eləyirəm. Təqdirə keçmədə. Bax, indi başqa mövzularda, başqa mövzularda nətər danışırsan, təmkinlə. Səliqəli, rica eləyirəm, sənə saygım var, artıq dərəcədə xahiş eləyirəm. Mən yenə deyirəm, Aygün günahkar olmuş olsa da sənin nəzərindən, baxışından, hər nə olursa olsun, amma Aygün hələ bir natayir bir cavab qaytarmayıb da, ən azı bizim gözümüzün qabağında. Burada mələkdir də, Zoran. Tamam. Sizin gözünüzdə burada... ütülü, şpaklovqalı zatdır, nə bilim? Ceyran xanım, lütfən. Vallahi onlar deyəcəm. Amma mən istəməzdim ki, sən oğlunla küsü saxlayasan. Ay, ay, Allah canını sağ eləsin, Allah balalarını saxlasın. Gəldim, mənim ürəyimlə vurdum. Qoy deyim. Keçən bu 5-ci günüdə o diplomlar əllərimdə. Diplomla girdilər də, o diplom. Nigah haqqında şəhadətnamə. Yəni ki, deyirsiniz, oğlunla küsü bağlama, mən oğlumu heç vaxt atmıram, ürəyimin içindədir Aslan, heç kim onu çıxarda bilməz. Fələk gəlsə, canımı alanda da mən Aslan deyib öləcəm, onu bütün dünya bilsin. Mən Aslan dilimdə bitə-bitə ölərəm, məni Aslanla heç kim bu ürəyimdən çıxarda bilməz, sürümüş ürəyimdən. Zahir müəllim, orada gözləmə otağında mənə apardılar, orada sakitləşdirdilərdi, mənim üçün təzqim qalxırdı, hiss eləyirdim. Pis aldıydım, apardılar ora, orada oturduğum yerdə, ikisi də əl-ələ, bu da ki, deyirsiniz deyəməz, sizə xatir demirəm də, yəni nələr keçir içimlər. Döndü ikisi də belə, baxdı, qımışa-qımışa keçdilər pilləkən, şap-başap, düşə-düşə getdilər gülə-gülə.
Bəs mən? Mən sənin ananam. Mən səni tanıyamıram aslan. Tanıyamıram. İçimdən bilirsən nələr keçir. Tanıyamıyasan da. Dərdliyəm Allahım. Çox dərdliyəm mən zavrum. Nə qədər dünyada sellər gələ, sular gələ, gücü çatmaz dərdimə. Çaylar daşar, dəniz tufan qopar, ürəyimdən apara bilməz dərdimi. Çox ağır bir udar aldım. 15 dekabr 2023-cü il mənə bir böyük bir yara vurdu. Heç istəməzdim o günü yaşayan. Allahım, biz nəyimi şahid edirik? Yalvarıram Allahım, qaytar mənə, qaytar mənə o köpə aslanımı. Allahım, yalvarıram, əl atıram dualarımı. Eşid Allahım, gözəl Allahım, qaytar mənə o körpə aslanımı. Günəşli qəbir sandığında, qəbirin arasında yaşıl qutqası var idi. Xalası almışdı o qutqanın ona. Yəni atasının o biri yoldaşı, Aynirə xalası almışdı. O qutquya bütüb qoymuşdum günəşli qəbir sandığının arasında. O təmizləyirdim Ramazan ayında, mənə pul verirdilər, Məmməd Əmin Şirvan, ev kirası verim. Qaytar mənə o həmən ki, mənə sırmaşıb boynumu qucaqlayan aslanımı. Qaytar mənə əsgərliyə yola salanda, dəvr yol vağzalında 28-də. Alap qırmızı köynəy əynində yola saldıq bacısı ilə ikimiz. Atası gil ailəsi ilə bacı qardaşı gəldilər Bayankamata, oradan getdilər. Amma ikimiz gecə saat 9-a qədər heç kimin evinə getmədən, əmi, dayı, xala, bibi heç kim gəlmədən, Dəmir yol vağzalında qatar getdikcə ürəyim çəkildi, qaçdıq ana bala navatına, dalınca, ağladı gözlərim belə yumdu, küşəni belə-belə silə-silə xillək getdik. Qaytar mənə, həmən aslanımı. İl yarım əsgərlikdə oldu, dalınca getdim. Həmən aslanımı istəyirəm, zavrum, həmən aslanımı. Onu mənim rəyimlə heç kim çıxarda bilməz, mən şair deyiləm. Yazam, pozam, dərdimi saplara düzəm. Bala baldan şirindi, bala canından şirindi. Mən 3 bala itirmişəm. Araz qırağında nabatı tapmışam. 96-da da aslan Allah mənə bəxş edib. Allahın mənə verdiyi o balanı mən heç vaxt itirə bilmərəm. İtirməyəcəm. Yuxularımda, şəkillərində görəcəm. Amma aslan, bir də mən sənə tərəf gəlmərəm bala, narahat eləmərəm. Bağışla məni. Bağışla məni. Sən bu qızı qəbul eləməyincə mən sənin üçün yoxam. Bunu bil. Heç vaxt mən o qızı heç belə xəyal eləmə ki, mən onu qəbul eləyəm. Onda elə mənə də xəyal eləmə ki, mən nə vaxt sənin yanına gələcəm. Get, Allah səni təki canını sağ eləsin. Allah səni qorusun. Allah işin avanda eləsin. Sənə Allahdan uzun ömür, can sağlığı arzu eləyirəm. Başqa heç nə demirəm.
Bacarmayacağım da, mən bu günahın bir hissəsi olmayacaq. Ay xanım, ay millət, ay cəmaat, qurban olum, adam deyir ki, mən bu qızdan xoşbəxtəm. Biz kimi, biz ne yiyə bilərik? Deyir ki, qızı qəbul elə, mən səni də atmıram da. Nigən xanım, qardaş da deməli ki, bacıya ki, nəsir səni sürüb, bu heç yaraşan şeydir. Yo, nə danışırsın? Bəli, çox yaraşan şeydir, bəli. Sən Allah yaxşı. Bəli. Bəsdir. Bəsdir sən Allah. Bugün sənin kimi oğullardır ki, sənin kimi oğullar. Ona ayaq verirsən, sabah sənə bir sənə deyəcək. Deyəcək, sən nə deyirsən, o günü keçən dəfə mənim anıma nələr dedin, mənim yanımda. Siz heç nəyə görmürsünüz? Sən o, nə o, sən görəsən. Sən elə şeylər görəsən ki. Çox gözəl görürəm. A, deyirəm, sən çox şeylər görəsən. Çox gözəl görürəm və dərk edirəm. Nə Aygün orada məsum oturmağına mən inanıram. Nə bu birisinin məsum oturmağına inanıram. Başa düşdünüz? Qutarın da. Bəsdir anaları alçaldırsınız. Bəsdir ha. İnanmıyorum. Bəsdir da. Mən ama belə fikirləşirəm ki, ana özünü o yerə gətirməməlidir. Ay, gözəl. Qoy getsin. Gözəl. Başı daşdan daşa dəysin. Özləri əziyyətini əgər çəkəcəklərsə. Dedim, əgər bu əziyyət olacaqsa. Dedim, çıx get. Əgər... Çıxmışam. Getsin də nə qədər xoşbəxt ola bilir olsun. Allah ömrün uzun eləsin. Zarım məni yerləşdirdim. Mən yerləşdirmişəm. Ceyran ananın söz verdiyi kimi. Ayırmışam ki, qarışma. Mən demişəm ki, qarışma. Böyün demişdim, sözümü deyəcəm, sol çəkiləcəm. Bəli, mən... Böyünlə belə mən onlarla işim yoxdur. Tamam, nə gözəl. Yəni, mən Ceyran xanıma dedim ki, Ceyran xanım, özünü elə yerdə tut ki, ana yerin var sənin. Getmə, dedim də. Getmə. Qoy özü nə vaxtsa, peşman olacaqsa əgər, olacaqsa, gələr, deyər ki, ana, bağışla. Bəlkə elə bir məqam olacaq ki, sən doğrudan da belə... Bağışlayacaqsan, bəlkə heç vaxt bağışlamayacaq bir ömür boyu, mən deyə bilmərəm. Amma bugün üstlərinə getməyək bu qədər dedim. Getməyək. Qoy rahat, iştirakçı kimi gəlirlər, ev uğrunda mübarizə gedir. Aslan burada, ev uğrunda mübarizədədir. Zərval hazırda, bax, iki dənə oğul oturub burada. Bizim günümüzə bax ki, biz oturmuşuq analar yalvarırıq ki, nə olar, dəyməyin də, bunlar bu yazıqlar xoşbəxt olsun. Deyək ki, səhv eləyir də, razıyam sizinlə. İcazə verin, qoyun gedin, kişirkək lağlarda axı, neçə yaşları var. Onlar səhvlərini anlayacaqlar onsuz da. Gedəcəklər, bir yerdə anlayacaqlar ki, hə, ana düz demişdi və ya səhv demişdi. Biz biabırçı bir görüntü deyə burada analar oğulları ilə savaş aparırlar. Niyə görə oğul gələndən sonra ananı istəməmədiyə? Mən onu bayaq... Arvat deməli deyil, arvat deyil olmalı. Mən bayaq başqa şey dedim. Mən nabarot dedim ki, gəlindən ümumiyyətlə elə belə şeylər eləməməli. Türkan gəlir studiyamıza. Bugün o gündür ki, DNT-nin analizləri açılacaq. İki analiz, hər iki uşaq üçün. Biraz müəllimin ümumiyyət şikayəti, yəni ki, əvsələr olsun ki, alaqalıdır yaşla və axsaqqalının əsas şikayəti görmədir və gözündən su axmadır. Biz öncədən yəni ki, Firaz müəllimin bu problemini yəni ki, həll edəcəyik, yəni ki, dərman vasitəsi ilə və inşallah sonra Firaz müəllimin gözündəki olan mirvarı suyunun əməliyyatını həyata keçirəcəyik inşallah. Samirə xanımın mən demişkən efirdə Crouson sindromu yəni ki, müşahidə olunur, yəni ki, bu anadan gəlməli olan bir sindromdur. Yəni ki, xanımda qarışıq bir astigmatizm var və o gələcəkdəki olan bir əməliyyat olunacaq xanımda, ikinci əməliyyat yəni ki, bu görməsi üçün. Biz ona etaplar yəni ki, eləyəcəyik, yəni ki, biz bölünəcək, onun əməliyyatı bölünəcək iki etapa inşallah. Ümrə xanımın tarixçəsi ondan ibarətdir ki, xanım anavası travma almışdı bu gözündən və o xanımın alt çənəsi ki, sınıqdır və sınıq olmaq şərtində o sınığa görə pi gözün içinə girir, yəni ki, sınığın içinə girir və gözü içəri itəliyir. İnşallah baxa görə necə olacaq bu çətin bir vəziyyətlə və inşallah 14-dən çıxarıq, inşallah. Sən cansızsan.
Nə nəfəs ala bilirsən, nə yeyə bilirsən, nə içə bilirsən. Yiyənlər, içənlər səni düzəldir, bəzəhli eləyir, dəbdəbəli eləyir, gözəl eləyir, rəngli eləyir, maraqlı eləyir. Amma sən nələrə qadırsan? Mən elə bilirdim ki, ev altına yığışmaq üçündür. Mən elə bilirdim ki, uşaq vaxtı ev yağışdan, soyuqdan qorunmaq üçündür. Mən düşünmürdüm ki, ev ayırmaq üçündür. Mən nə edirsən yəni? Amma cəsarətli etiraf eləsəydin daha gözəl olardı. Nə isə efirdəyik, deyir, yox, yox, amma istəsən deyərəm yəni. Yaxşı. Demək, mən qısaca sponsorlarımıza təşəkkürümü bildirəcəm. Mən Ceyranı, əslində Aslan, sən nə qəşətlər var, Aslan, Ceyran. Mən istəyərdim sən bir durub ananı qucaqlayıb üzündən öpəsən. Dura. Aslan, el eləmə. Aygünü qəbul eləməsi öpməyəcəksən. Niyə? O Aygünlə nə... Amma mənə bir səndə maraqlıdır. Bu rəsmi nikahdan sonra Aygün, anan gil zəhv vurmadılar. Heç onlar da xeyr dua vermiyibdir, onu da belə götürəm. Yaracaqlar, qonaq olmaq da sağlar. Bəs onda sən Ceyran niyə qınıyasan ki? Bilmirəm. Ya Ceyranı biz niyə qınıyaq ki? Sənin öz anan, doğma anan da sənə heç xeyr dua vermiyib. Sevinç də heç də o xeyr dua vermiyib. Ki, Aslan olan atasına sahib. Olar da, mən danışırım, nə olar? Allah haqqı oyun zad deyil. İnandırım səni ki, oyun zad deyil. Nə oyun ola bilər? Bir ana, bir ata qızının üstündən xətti çəkib, nə oyun ola bilər? Olan... Onlar bir kəlmə dedi, sildi. Yox, oyun olsaydı, o öz qızını helə o formada biabır eləyərdimi? Oyun olsaydı, sən, bax, əslində, əslində... Bir hadisənin şahidi oldum. Demək, bacısı ki, bura gəlmişdi, Aygünün bacısı bura gələndə. Demək, veriliş bitdi, mən pləkənlərini düşürdüm aşağı. Düşəndə gördüm ki, Aygün Aslana deyir ki, deyəsən mamam da gəl. Onun o gözündəki o sevinç, o həyacan var tam ha. Mən o mənim tam gözümün qabağına gəlir. Əgər bu bir oyun olsaydı, bax. O qədər sevinirdi ki, elə bilirdi anası oyun olsaydı, gələcək. Mən yaşayıb görəcəyik. Bax, mən sənə bir şey deyim, Ceyran. Əgər bu bir oyun olsaydı, əgər bu bir oyun olsaydı, əvvəla o qızını elə sənin gözündən salmazdı. Bu çünki qızı həqiqətən oldu da. Aydın. Anadır, təsdiqliyidir. Qulaq az, xayiş eləm. Burada yani, demir, hansı bir ana, bax, oğlunun nə qədər pis cəhətləri var da, pis cəhətləri də var. Sən onu milyonların gözünün qabağında deyərsənmi? Mən demərəm. Üstümdən tank keçsə belə mən Aslanın bir nöqsanını demərəm. Bax, zaldan bir nəfər qalxıb bugün. Demərəm. Bax, bir nəfər qalxıb Aslanın əleyhinə danışsa, sən hücum çəkərsən. Mən onu parçalayaram o adamı. Ay, sağ ol. Bax, analıq budur. Arzu ilə neçə də didişmişəm. Desin. Burada nələr dedi? Axşam... Necə elədim? Daha doğrusu yemək pişirmişdim. Dəvət elədim, gəldilər 30-a şöhrə başına, yanıb qoymazdı. Azər başladı Aslana qarşı söz deməyə. Öldürürdü, vallahi öldürürdü. Ən günahı da, günahın yekəsini də məndə görür. Məndə görür günahı. Ki, niyə getmirsən? Niyə getmirsən, o qızı da sən eləmirsən deyir. Günahı məndə görür, vallahi mənlik bir iş yoxdur. Sən eləmirsən deyəndə nə sən getmirsən Aygünü? Yox, deyirsən, getmirsən səni. Bu işin səbəbləri arzudur, bu dərəcədə olmazdı. Deyirəm də. Deməli, əslində düz deyir də, sən getməsəydin, bugün orada sən oturacaqsın. Zahar müəllim, mən həyatım, qızım, mən ailəsi oğlu olaraq... Gedin rəsmini gəl kəsirin, gedib Bərdənin bazarında xərclədiniz, yediniz, niyə getmədiniz? Bazarda xərclənmədik valla, o özü deyirsə yalan deyir. O özü deyir, dövlətə rüsumunu ödəmişik biz, proca götürməyə getmədi. Qurban bayramına düşdüyümüzə üçün götürə bilmədik. Onda sizin rəsmiqanınız hələ qalır orada Bərdənin Aslan xidmətində. Bəli, bizim kəbirimiz də var. Mola qeyri-rəsmi olsun, mola kəbirim də var, halallığım da o mənim. Var məlum, qalmır. Müddət verirlər, xeyr, qalmır. O ləğv olunur. Ləğv olunur. O müddətdən sonra reytibarsız. Bəs bu niyə ləğv olmadı? Yo, əslində o qalmış olsaydı, siz bugün nikaha girə bilməzdiniz. Bəli, söhbət ondan gedir. Amma mən Aslan, səndən bir şey danışmaq istəyirəm ki, mən düşünmürəm ki, heç Aygün, sən özün razısanmı ki, Ceyran səni qəbul eləməsə, Aslan Ceyrana yaxın getməsin?
biliyorum. Mən neçə dəfələrlə demişəm ki, məni qəbul eləməsə də anandır. A sən kimsə səni söz olmamı. Acıran, yaxşı da, yaxşı da. Mən yox, yaxşı da, xahiş edirəm. Mən ona sən deyirsən ki, Zahir müəllim. Mənə onun sözü yoxdur. Sən deyirsən, Ceyran, bax bir dənə qulaq as. Sən deyirsən ki, oğlum əlimdən alınıbdı. Mən də ondan soruşuram ki, icazə ver də, xahiş edirəm. Xahiş edirəm, replikalarını saxla da. Aslan deyir ki, Aygünü qəbul eləməsə mən ona yaxın getməyəcəm. Sən belə bir şərait yaratmısan mı ümumiyyətlə? Yox, yox. Ayzar, Aygün mənlə danışırdı. Mənə dedi ki, mən Ceyranla. İcazə ver. Aslan səhv edir. Tamamlaya bilmədim. Səhv elədiyini düşünürsən. İndi burdakı o. Niyə səhv elədiyini düşünürsən, Aygün? Ceyran xanım. Aygün ev yıxıbdı, nə deyəcək? Mənim adımı Dilan. Arzu, icazə verin də, xahiş edirəm. Fikrimi tamamlamadım, ay qız. Mən tam şəkildə. Aslan, tamamlamadım. Sən mən deyəcəmə daha ucə partlayıram. Buyur. Gəlib burada deyir ki, barışdır. Ancaq ki, Allahsız çox danışmardı. Qurana mən deyən karanda tanımırlar. Eşitdin sənə? Sədə çıxar da başqa. Dəqiqədə deyir evdağda özün getmisən. Mən neçə Allahsız danışmasın. Neçə dəfələrlə demişəm ki, neçə dəfələrlə Aslana demişəm ki, Arzu ilə barışırsansa mən çəkilirəm qırağa. Aygün, bir də Arzu söhbəti burada edilməsin. Neçə dəfə müəllim demisiz amca bağlanmır axı. Mən görürsən mən qarışmıram.
olmaz. Mən tam səmimi deyəcəm. Mənim nə Aygünə, nə o birisinə, nə bu birisinə deməyəcəm. Heç şeyin aslanmadı geri gələndə də. Yox, Ayvam ağzından ayrıldı da, bitti də o nələrdə Nigar, mən özür istəyirəm. Mən Aslanın xətrini çox istədiyimə görə burada ən yandığım adam Aslandı. Əlbəttə, çünki qalım ikidən. Tam səmimi deyirəm. Mən Aslan hətta dəfələrlə istəyib ki, getsin. Özü olsun, Allah olsun. Mənə deyib ki, Zaur, mən getmək istəyirəm. Mən demişəm ki, Aslan, sən də bu ölkənin dəyərli oğullarından birisən. Ailəm naşəniz var, o başqa məsələdir. Amma sən burada o evə namizəd insanlardan birisən. Mən səni də evli görmək istəyirəm. Yəni, bu uşaq gəlib öz həyatını qurursa... Yəni, insan insandır da, mənim seçimim hər nədirsə, buna saygı ilə yanaşın. Bu qədər mi çətirdir bunu anlamaq? Zaur, bir dənə problem bilsin, bu qız ayrılıb da, bunlar ayrılıb. Bu niyə hər dəqiqə hücum çəkir, onu vurur, döyür? Başa düşə bilmirəm. Anlamırıq, nə istəyir? Hər dəfə, nəsə, Aslan mövzusu olanda arzu müdaxilə eləyir. Axı, siz ayrılıbsınız da. Onu qutarıb da, bu adam evlidir. Bir şey söyleyeyim, olsun, mən, şey Aslan artık resmi nikah kağızını eline alıbdı. Hayatında ilk dəfədir ki, hayatında ilk dəfədir ki, resmen nikaha girir bu insan. Olmaz axı, gəlir cumhur kızın başına. Hayatında ilkdir də, birinci nikahında. Düzün desəm, sənin elədiyin hərəkəti onsuz da dəstəkləmirəm. Amma necə o öz qadının arxasında dayanır? Valla necəsi bəlkə fərqli dayana bilərdin, amma fakt şu sən onun arxasında nəyə rağmen dayanırsan, bu həqiqətən bir kişi işidir. Kişi öz qadının arxasında dayanar və o kişi kimi öz, demirəm Aygün ya nəsə, sadəcə olaraq arxasında dayanırsan və bu təqdirə layiqdir ki, o qadın başsız deyil. Və sən onun evinin bir dəqiqə kişisisən və bu gözəl bir şeydir ki, sən heç kimi onu təhqir eləməsinə icazə Aydın vermirsən. Mən bir dənə liv bağlantıya keçək Zərif xanımdan. Zərif eşidirsiniz məni, o qədər gərginləşdim ki, bu saat əllərim əsrini anırsam. Bəli, bəli. Zərif, necədir əməliyyatımız, necə gedir, bitirmi? Əməliyyatımız pütün izqlazit uca son etapındadır, belə deyək, uca tikişləri qoruq. Sən. Bitirdik demək olar ki, və mən hal-hazırda ki, yəni düz dindik, qabaqda bizi bir rehabilitasiya dövrü də gözləyir. No, sırf əməliyyatdan hissiyatım çox müsbətdir, yəni tam istədiyimiz kimi getdi və istədiyimiz nəticəni əldə edəcəyimizi ümid edirəm. Eşq olsun sənə, Zərif, eşq olsun. Mən inanıram ki, o bu studiya gələndə... Çox gözəl bir nəticəni biz burada görəcəyik. İnşallah Allahın köməkliyi ilə. İnşallah. Bir neçə ay keçməlidir, oturuşmalıdır, hər şey yerinə tutmalıdır, tam əməliyyat. Yəqin ki, bəli-bəli. Haradasa bir 4 ay vaxta ehtiyacımız var bizim ki, tam üz otursun və təbii görünsün. Yəni, bilinməsin ki, əməliyyat olunub. Tamam, təşəkkür eləyirəm. Çox sağ olun, qoy danışsınlar. İki qadın qoy baş-başa danışsınlar. Hər halda biri anandır, biri yoldaşındır. Qoy danışsın. Qoy, bəlkə o da ürəyini nə vaxtsa ona boşaltmaq istəyibdir ki, qoy bütün ürəyindəkiləri boşaltsın, sakitləşsin Ceyran. Özünü pis hiss edəndə tez su gətirdi, onun üzünə su vurdu, elədi. Yəni ki, anadır, o nə qədər də desə, onun haqqında nə qədər də danışsa, siz onun bəlkə də qəlbin olsanız. Valla, mən sizə bir şey deyim. Mən şəxsən, övladıma görə hər şeyə göz yumardım ki, tək o yaxşı olsun. Əlbəttə, Zaur, belə də olmalıdır. Bu, övladın həyatıdır. Valla, düz deyirəm. Mervan, övladına görə nə qədər şeylərə göz yummusan? Yummamsan? Başını yerləmə, elə qəşək yummusan ki. Yox, bir məsələ var ki, bunu istəmirəm, onu istəmirəm. Mən ananın yanındayım, amma onda kim istəyirsən bu yazıq bədbaxt? Həm də Rəhman bəy, artıq bu seçimini edib, evlənib də. Bəlkə bir az şans vermək lazımdır ki, bəlkə elə bunlar həqiqətən, bəlkə də elə gözəl nümunəvə ailə ola bilər. İki tərəfli olmasın mənim danışığım, mənim mövqeyim başqa idi. Bilirsən, burada müdaxilələr olmasa, müdaxilələr olmasa, onlar hamısı bir yerə cəm ola bilərlər. Burada müdaxilələr var. Qəsdən müdaxilələr var. Bu ana icazə vermir. Söhbət Aygün deyil ki, biz mövzunu əvvəldən bilirik. Söhbət istənilən qadın tipində, istənilən qadın xasiyyətində olan bir qadın onun oğluna yaxın gəlirsə, ayrılmalıdır, pisdir. Dediyi bütün kriteriyalara uyğun bir qadın ona tapılmışdı, düzdürmü? Onu da istəməmişdi. O qadın sadəcə olaraq oğlunun xoşbəxtçiliyini istəmir, necə ki Sanübər xanım. Onlar öz oğullarının xoşbəxtçiliyini istəməyən qadınlardır. Dilə gətirib deyə bilərlər onu, mən oğlumun xoşbəxtçiliyini istəmirəm, deyə bilməzlər. Ona görə də atırlar hər şeyi qızların üzərlərinə. Pso, amma əslində oğulları xoşbəxtdirlər. O bayaq dediyimiz söz, elədir ki, var. Mən indi eşitməyə çalışıram, qulağım buradadır, sən də döl incimə ki, görüm Ceyran.
doktorumuzu bir ürəkdən alqışlayaq. Qaraciyarın atası. Naibəm, hoş geldin sən. Hepatit B'si var şu an. B'si var, evet. Anadan olan da göbeğin kəsəndə yoluxdurublar. 4 yaşı var. 4 yaşıdır. Yox, biz yenə də müayinəmizi eləyəcəyik. Əgər ehtiyac varsa, həyati göstəriş varsa, hepatit B aktivdirsə, zədə vursa, mütləq olaraq başlayıb qaydaya salacaq. Allah köməyinə. Bacardığımızı eləyirik. Mən yalan danışmıram. Bacarmıramsa deyəcəm ki, qardaş, bu bizə aid deyil. Amma bacarırıqsa, qəbul eləyəcəm. Bacarırıq da ona görə ki, məsələn, mənim Fərruxum var. Təşəkkür. Belə süst olmur gün ərzində halsız. Yox, yox. Necəsən? Yoxsa sidiyinə fikir verirsiniz? Qızarmır. Yox, indi son vaxtda yox. Bir uşaqdır yoxsa? Onun əşyalarını evdə istifadə eləməyən uşaqlı üzrə. Üçsə də yoluq, niyə görə? Bir ağrıdan şikayətlənmir ki, qarnında. Qaşınmır? Yox. Yuxarı bax. A, belə. Ay, sağ. Yaxşı, dilə çıxart. Yeddi yaşı var Nabənin. Təəssüf ki, uşaqlarda çox qəribədir, hepatit B aktiv olur və köhnə müayinələrdən də görürük ki, aktiv olub. Amma 3-4 il müddətindədir, müalicə almır. İndi müalicələrini eləyəcəyik, yəni qaraciyərdə bir həkimə varmı, ona baxacaq. Vaxtında düzgün müalicə eləyəndə, dəqiq diaqnoz qoyanda, yaxşı münasibət göstərəndə insanlar qapına gələcək də və sağlamlığını ona qaytaranda insan qapına gələcək də. Neymət bilirsiniz, Neymət 2012-ci ildən deyir ki, hepatit B-yə yoluxubdur və Neymət böyük bir avtomobil qazası keçirib, ayağı demək olar ki, sümüyündə də artıq çürümə gedirdi, əməliyyat elədilər. İndi isə hepatit B-si deyilənə görə bu yaranın sağalmasına mani olur. Belə bir şey mümkündürmü? Əlbəttə, aktiv fazada eyni zamanda laxtalanmanı da pozulur. Çünki qaraciyər zədə görəndə ilk olaraq qanın laxtalanması pozulur. Daha çox burada bilirik. Eyni zamanda, hə, yəni göyərmələr və s. olur. İstənilən halda muansiroz belə olanda, ki, demirəm, laf ağır dözülməz, ona müəyyən qədər kömək olunur. Təşəkkür edirəm. Orta başlanğıc siroz. Var olasan, alqışlayırıq doktorumu. Halsızlıq əzginliyi olmur. İki dəfə olur. Qaşınma yoxdur. Yox. Hepatit B ilə bağlı inşallah ki, problemi olmayan. Deyir, gəlmirəm, gəh deyir, saçımı düzəldirəm, gəl, kefir istəyəndə cavab verir, vermir, bilmirəm, Türkan, nə istəyirsən elə, fərqi yoxdur. Bugün bu DNK analizi burada açılacaq və üzləri də orada göstəriləcəkdir. İstəyirsən, bax, bu dəqiqə, otur, get yenə məhkəmənin qabağında, dur, oradan mənə zəng elə ki, səni verirəm məhkəməyə. Allah yolunu açıq eləsin. Hüququndur, hüququndur. Yox, yox, hüququdur. Qardaş, mən bu boyda əziyyət çəkmişəm. DNK-nı eləmişəm. Sən istəmişsən. 6000-i qaytarsın, onu o qaytaran deyil. Gətirsin 6000-i qaytarsın. Özü qaytarsın gecələri. Heç açmasın olmamış kimi davransın. Özünə güvənin yoxdurmu sənin? Əlbəttə, mən siz onu, siz Türkanı məhkəməyə verə bilərsiniz ki, sizi yalandan yerə o bortda xərcə salıbdı. Bu şəfərə zəngi görüm hardadır. Qorxduğu şey var da ona görə. Qoşun Efirə çağırsın görüm hardadır. Necə atır telefonu? Burada gəlib oturub sinəsini elə döyürdü, elə danışırdı ki, sinəsinə döyəndə mən demişdim ki, o qadının gizlətdiyi bir şey var. Əgər sənin qorxduğun bir yer yoxdursa, üzü qorxduğu bir şey olmasaydı maskasını açardı da. Telekanal bu maskasını bəs niyə açmadı? Əliyar, bir dənə də şey sənə deyəcəm qardaş. Bax, nəslin, kökün, qohum əqrabaların yığıb məni günahlandırır ki, onu orada niyə saxlamısan? Səni mən saxlayıram burada qardaş. Məcbur saxlayıram səni burada. Sənin heç mövzun o gündən bəri burada işlənir. Neçə dəfə mənim otağıma yaxınlaşmışsan ki, qardaş, mənim haqqımda danışır. Demişəm, çıx çölə, gözləginə danışacaq bu barədə. Dəfələrlə, neçə vaxtda mən Əliyarın qohum əqrabalarına buradan deyirəm. Gəlin studiyadan, ATV-nin qırağından, haradan istəyirsinizsə, apara bilirsinizsə, götürün aparın Əliyarınızı. Zahir müəllim, mən qərar... Mənə sizin Əliyarınız lazım deyil. Biri deyir, Əkbəri sənə vermişəm. Biri deyir, Əliyarı sənə vermişəm. Mən neyinirəm mən bunları? Qərar qəbul etmişəm, mən boşanıram.
Ne edirsən? Boşanıram. Boşanırsan? Bəli. Bu nə gündür mən yaşayıram? Çünki milli və dini dəyərlərim... Nə vaxt qərarı qəbul edin, Əliyaz? Deyəndə ki, milli və dini dəyərlərim, konstitusiyum hüquqlarım pozulub, sustular. Necə? Ay balam, boşanırsan, get gün əlləyirin məhkəməsi gözlüyüm. Məhkəmədədir də o, Əliyaz. Bizimlə sən də boşanmıraq. Normal. Bizimlə sən də boşanmıraq. Əliyar, sənin uşaqların var da bildiyim qədər ilə, düzdür. Bilirəm, bütün ayrılan adamlardan sual versəniz, əgər heç kim övladını atmır. Mənim övladlarım da canımdır, ciyərimdir. Alimentlərini ödəyəcəksən də. Alimentləri ödəyəcəm. Əla, işə düzələrsən, ödəyərsən. İşdən də çıxmışam, dünənlər getmişdim iş yerimə. O çıxma səbəbini nədir, açıqlayım ki, orada 450 manat maaş alırdım. Fikirləşdim ki, əgər mən boşanmaya qərarlıysam, ciddi fikirdəyimsə, mən o 450 manatdan aliment verib özümü dolandıra bilmirəm. İndi mən bir dənə bir şey söyləyim də. Bax, indi bu Əliyarın ailəsindən istədiyi nədir? Deyir, gəl gedək, sənədi dəyiş, adını düz yaz. Gedin yazın da, siz Əliyarı istəyirsinizsə, onun istəyini niyə eləmirsiniz? Səhv deyir adam. Yox. Bundan sonra... Yox, bu adam deyir ki, ay qardaş, get gedən adını ora düz yaz. Bunu gedib orada yazmaq nə böyük çətin şeydir ki, gedin, ərzə verin, məhkəməyə müraciət edin, nə qədər çəkəcək. Ailəni dağıtmaq istəmirsən, sən ərinin dediyini elə də. Bunun yoldaşı, sən yoldaşın haradadır, ay Əliyar? Lerikdə. Lerikdə. Yer get yoldaşının yanına, otur ondan danış, müzakirə elə. Binədədlər. Bəlkə, get danış da öz yoldaşınla. Çünki sən ondan danışarsansa, ortaq məxrəcə gələ bilərsən. Danışsan ortaq, Azər, icazə verir bilən, onunla danışdığın halda ortaq sənin üçün fərq eləyir. Burada, burada oturmamağın lazımdır. Sən anası gedib onlarla bir dəfə, Əliyar, get bir dəfə, Əliyar, Əliyar, get bir dəfə, heç olmasa onları yığ başına, söhbət elə, danış, nə istədiyini de. Artıq gecdi. Niyə gecdi? Artıq gecdi. Səbəb nədir? Çünki elə şeylər var ki, ürəyimdə qalsa yaxşıdır. Ona görə ki, mən hər şeyə əgər burada açıqlasam desəm, özüm ucudaşmış olur. Əliyar, sən burada oturmağının məqsədi nədir, Əliyar? Yox, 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 başqa söhbətdir. Əliyar, burada oturmağın məqsədi nədir? Mövzudan tanışam. Məqsədim indi hazırda birdi boşanmaq. Əliyarın mövzusuna? Tamam da, səbəb nədir? Başqa... Ceyrangil gəlmək istəyirlər studiyaya. Boşanmaq səbəbin nədir? Gəlin. Sənin iki uşağın. Boşanmaq Xayiş eləm, xayiş eləm, hələ. Nələr baş verdi ki, mən həyatımın şokunu yaşamışam. Valla elə mən də həyatımın şokunu yaşamaqdayam bu saat, bu dəqiqə. Əliyar, bir şey deyim sənə, qardaş. Xayiş eləm, qanını, xatanı məndən uzaq elə, başına dönüm. Qurban olum. O qohum əqrabanla danış, get heç olmasa onlarla bir dəfə görüş. Burdan da Leriyə səslənirəm, o qohum əqrabasına səslənirəm. Xayiş eləyirəm, gəlin, bir danışaq, efirsiz danışaq, efirdən kənar danışaq. Bu adamı bir ortaq nöqtəyə gəlin, götürün, aparın. Ya gəlin, rica eləyirəm. Maşın da verirəm sizə, nə istəyirsiniz verirəm, bir avtobus tuturam, gəlin, təki gəlin. Zahar müəllim, biz sığınacaqda oturanda çörə yiyəndə özün neçə dəfələrlə deyib ki, yoldaşım da deyir, gəl ginən.
O da qayıdıb deyib ki, mən gəlmirəm. Yoldaşına qayıdıb hətta deyib ki, Allah haqqı mən saxlamıram. Vallahi mən saxlamıram. Quran haqqı mən saxlamıram. Bizdən tutmayın. Tövbə, əstəğfurullah. Vallahi billahi mənlik deyil. Adamı heç danışdırmıram. İnciyir məndən ki, niyə məndən danışmırsan? Niyə mənim mövzumu işləmirsən? Niyə məni müzakirə eləmirsən? Niyə mənim söhbətimi eləmirsən? Çıxıram, gedirəm ki, əliyarı görməyəm. Gəlin əliyarınızla özünüz burada danışın. Efirsiz danışın. Əliyar, sən olmalıydı. Mən də belə bu temanın yaranmasını istəməzdim. Amma belə oldu, başqa işlər meydana çıxdı. Mən fikrimdən daşınan deyiləm. Sən baldızınla evlisən də, mən bildiyim qədərinə. İndi hər nəysə, mən fikrimdə... Niyə hər nəysə? Sən boşanırsan sən. Hər nəysə boşanırsan. Sən baldızınla boşanırsan, düzdürmü? Baldızınla boşanmır, ya arvadından boşanır. Baldızınla evlənib də. Əgər... arvadınla, xanımınla boşanır. Kimsə məni yenə də mühakimə edərsə, yazıblar ki, bizim şərəf və layiqətimizi alçaldıblar. Kim yazıb? Məni günahlandırıb zindana salarlarsa, mən nahaq yerə də zindanda oturmaya hazıram. Ona görə ki, mən əgər zindana düşsəm, əgər zindana düşsəm, onların vicdanı da zindanda olacaq o zaman. Niyə, Əliyar, səni kim elə eləyə bilər ki? Sən günahsız halda necə görürsün? Ay qızım, nədən danışsan, sənə otur Əliyar, yaxşı. Otur. Dedin, nitqini tutardın, sağ ol. Ay Allah, mənə səbir ver, yarəmdə qurban olum sənə. Zavr, hansı kinoda siyavuşasın? Allah bu ne Allah bu günü. Allah'ım dostum. Mən elə bilirəm ki, belə bilmirəm ki, hardayım, həqiqətən də. Bir dənə panik atıb mənə tutdu. Rəhman müəllim bir söz deyir, reklam arası. Deyir ki, Sevil xanım, ayrı vaxtı efirlərdən baxırlar. Deyirlər ki, burada rol oynayırlar. Burada hamısı deyirlər ki, bunu quraşdırma şeydir. Bu boyda quraşdırma olar. Anəyə quraşdırma, bayaqdan panik atak tutub məni orada səhnə arxasında ürəyim azqala gedəcəkdi. Yəni, rəhman müəllim dəli olmuşdur. İnan Allaha, buradakı hadisələri görüb yazıq kişi həyatını doğrudan onu soruşanda adam qəribə gəlir. Hal-hazırda keçirdiyimiz bir hisslər var. Yox, mənə maraqlıdır ki, indi hal-hazırda, bax, adam başı xarab olmasın, neynəsin. O gündən 50 milyon dəfə burada deyilib ki, arzu mövzusu bitdi. Adam getdi rəsmi nikaha girdi. Zahur, arzu özü bitti. Girir o mövzuya. Yox, o... Məndən xahiş edirlər ki, Zahur, bu haqda danışma. Deyirəm, tövbə, mən ağzımı açmıram bu barəsində. Bu barədə mən ağzımı açmıram. Yo, Allah haqqı, Allah şahidi. Bugün mən Arzu Aslan adı dilimə gətirmişəm bir yerdə ki, bunlar bir olublar, Arzu keçmiş nə bilinə. Arzu niyə gedir? Hər dəqiqə hücum çəkir. Arzu da özünə eləyir. Ceyran da özünə eləyir. Onlar da özlərini eləyir. Vallahi özünüzü eləyirsiniz. Zahir müəllim, biz sənin Arzu nə demək istəyirdi? Dedi, araya danışdılar. Arzu hirsləndi orada ki, yəni danışmaq istəyirəm, sözümü niyə kəssin? Deyər də. Aygün, Aslan gəlir, mövzusu olanda Arzu gəlir ki, Arzu üzərində elə bir ki, özü nə deyirdi? Mən buradan, məsələn, mən buradan insanlığımı eləyirəm. Ola bilər ki, o TikTok. Mən bir şey deyim, sizə bəlkə də bu o şey Şəkinin bir dımdım halvası var, eşitmisiniz də dımdım halvası. Yəni çox tez başa gələn bir halva növüdür, satılır Şəkidə. Uşaq vaxtı nənəm həmişə biz hasanlıqla bir şey əldə eləyəndə deyirdi, elə bilirsiniz dımdım halvasıdır. Yəni çox rahatlıqla başa gəlir. Mən elə bilirdim ki, dımdım adında bir şey yoxdur. Sonra getdim gördüm ki, Şəkidə dımdım adı altında halva satılır. Niyə dımdım halvası? Tez bazar başa gələn bir halvadır. Tık tık bitdi, bişdi, düzəldi. Yəni əziyyəti çox o qədər də deyil, elə deyil. Bilirsiniz də burada şəkillər var. Yəni burada sizə edilənlər məbləğini, dəyərini, qiymətini ölçsəniz, sizə bəlkə dımdım halvası kimi gəlir ki, tıq, hə, nədir deyə, Əkbərin evi oldu, tıq, sihirli çubuqdur, filan kəsin evi oldu, nə bilim, bəşmən kəsin nəyi oldu. Bunlar hamısı zülümlə başa gələn işlərdir. Zülümlə, əziyyətlə, yalvar, yaxarla biz o şirkətə, bu şirkətə, o şirkətin rəhbərinə, bu şirkətin rəhbərinə, üzümüzün suyuna xahiş edirik, yalvarırıq, qurban olum, əyin altında ölüm, başına dönüm, gedib özüm üçün eləyərəm, deyil onu. Bunların hamısını eləyirik, siz elə bilirsiniz, elə rahatdır. Ona görə belə qırğına çıxırsınız bir-birinizlə. Bir insan dərk eləməlidir ki, burada mənə əziyyət çəkirlər. Arzunun özü, dəfələrlə, hələ indi də yenə. Arzunun indi gedəcəyi əməliyyatın qiyməti bilirsiniz neçədir? 20 min manatdan yuxarıdır. Yox, o qədər, Arzu, sən uca anla ki, bir dəfə, bu bitmiş bir mövzuya görə. Əslində, Aygün də müəyyən yanlışlıqlar elədi. Bəli. Bayaq mikrofonu bəli götürəndə emosionallıq elədi, bəli, özündən çıxdı. Emosionallıq elədi. Görə Aygün onu elədi. Çünki Aygün hər zaman Aygün hər zaman ailə dağılır. Özün, məsəl gəlib dalınca gəlməmsən. Nə etməlidir?
Tamam. Necə? Anlamadım. Ama yox, mən o yox. Onu əslində, Aygün, onu əslində sən o formada da deyə bilərdin, amma sən yanlış bəzi ifadələr seçdin. Düzdür, onun əksəriyyəti efirə getmədi, Zaur, amma... Zaur, onun özünə qoruma mexanizmi işə düşür həmən. Çünki başa düşürəm. Burada hər kəs hər halda hər iki qadın ikisi də bir-birinə qarşı yanlışlıq elədilər. Təbii, təbii, amma ki, yəni Arzu hər dəqiqə gedir, yapışır onun saçlarına. Hər şey olar. Tamam. Hər iki deyəndə ən çox Aygün qızışdırdı Arzunu. Aygün də indi emosiyalarına hakim ola bilmədi. Arzu ondan əl çəkmir. Arzu ondan əl çəkmir. Çəkmir də əl. Mən ona görə... İnsana bir kişi nə qədər deyə bilər ki, mən səni istəmirəm. Deyir, istəmirəm sənə, o bilirsiniz nə deyirdi, Sevil xanım, üzr istəyir. Baxın, axı biz deyirik ki, bu mövzu bitib. Bu mövzu bitib, deyirik, təzdən qayıdıb gəlirsiniz, sonra cəmaat elə bil ki, mən də artıram bu mövzunu saqqız kimi. Bunu deyəcək sözü burada heç kim başa düşmədi, o sözü demək istəyirdi, qoymaq. Heç kəsə, Arzu, Aslan, heç kəsə, onsuz da maraqlı ki, Arzu, Aslan var, yoxsa indi bu dəqiqə hər kəs bilirsiniz kimi izləyir, Aslan və Aygünü. Hamıya maraqlıdır Aslan və Aygün. Arzu, mən sənə ilk dəfədən dəstəyəm. Amma hal-hazırda sən artıq mən görürəm ki, başlayırsan publikaya oynamağa. Artıq dayan, çünki artıq dayan, çünki sən... Ya, ya, publikaya. Artıq dayan, çünki sən publikaya oynamağa başlayırsan. Mən bir şey deyim. Ya, nigar, ya, ya. Açıqlar TikTok-u, otururlar qabaqlarında. Nə bilim, Azər də, sən də dünən mövzu axtarlar, burada bir dənə mövzu tutsunlar, fəsə orada TikTokda sən də dünən eləmişdin. Bəli, dünən mənim direktimə, TikTokda direktimə hamı atır. Bax, Azər canlı açıb, orada ağızlarına gələn deyirlər, amma Azər oturub orada, Arzu canlı açıb. Niyə, qardaş? Nə gəlir o TikTokdan sənə? Milyon qazanırsan orada. Aç, özün üçün danış da. Özüm üçün danışmışam, Allah. Özün üçün danışırsan, orada sən bilirsən ki, sən ora girəndə bu saat ölkədə ən baxılan proqramdır. Burdan danışacaqlar. Sənin özünə qalanda sən memarsan, bənnasan, tarixi şəxsiyyətsən, aktyorsan, müğənnisən. Siz bilirsiniz ki, sizin özünüzə qalsa, siz bu proqramda olmasanız, sizin özünüzə qalsa, ora heç 5 dənə adam girməyəcək. Bu proqrama girə 1000 dənə adam girir ki, səndən nəsə soruşsunlar. Sən bilmirsən ki, güya bunu. Bilirəm, Zahar bəy, bilirəm. Tək sən yox, elə burada oturanların hamısı. Zahar məlum. Qardaş, müğənni deyilsiniz, ulduz deyilsiniz, populyar adam deyilsiniz, aktyor deyilsiniz ki, açasınız ora. Maksimum sizin özünüzə qalsa, ora 5-6 adam girir də. Niyə girirlər? Çünki buradakı mövzuları bilirlər. Girirlər ki, aa, girək buna bir dənə qıcıqlandıraq, bir söz yazsın. Birinə cavab verəcəksən də. Lazımdır sənə. Yekə kişisən, üç uşağın orada, biri arvadının yanında, bətnində. Gəl onunla məşğul ol da, sən orada nə işin gəlir? Ayba, ümumiyyətlə bu kişilərin TikTok-da oturması mənə çəkdir. Keçən səfər belə girdim, elə belə baxmağa, gördüm Aygünlə mənim şəkilimi qoyublar, müzakirə gedir orada. Əməli başı müzakirə gedir. Bir dənə girdim həmin o şəkili qoyan saytına, girdim, dedim bir dənə mobil nömrə ver, dedi kimdir, Maslan. Ha, bir dəqiqə özdə yazıram. Yazdı zəng edib, dedim o şəkili dərhal oradan qaldırırsan. Mən mövzum sən nə aparmalısın? Düz eləmsən? Kimsə, sən özləri bunu reklam eləyirlər orada, sosial şəbəkələrdə. Əgər baxmağını istəmirsə, niyə boyda reklam eləyirsiniz? Əvvəla cəmaatın şəxsi həyatıdır. Artıq adam real həyat olaraq seçimini eləyib ki, mən bu adamı seçirəm və rəsmən evlənirəm. Buna necə məcbur eləyə bilərik? Əvvəl Zaur var idi Arzu, Aslan və müzakirəsi bayağı bir qabarmışdı. Bitti də bu. Hal-hazırda həqiqətən Arzu bunu qəbul edir. Mən belə qəbullandım, ən qarşı çıxan insan. Hal-hazırda ölkə gördüyü cütlük var və bu Aslan və Aygündür. Sən isə artıq çox da gözəl bilirsən, təkrarlayıram. Bu dəqiqə sən publikaya oynayırsan, amma dayandır. Çünki səndə yalan tutduğum an elə birinci sənə üz çevirən adam mən olacam. Biləsən. Yox, Arzu publikaya işləmir. O. Arzu qıcıqlandı. Yox, yox, publikaya işləmir. Hər dəqiqə başına əl atır, normal. Qıcıqlandı, səhv elədi. Yəni, olmazdı. Sözü sözlə cavab vermək olar. Söz dedi. Yox, buradan ki, pazar deyil. Sözü dedi. Arzu sözü dedi, sözü sözlə cavab vermək lazım idi. Yəni, iki dəqiqədən bir belə qıcanıb cəmat üstünə qaçmaq olmaz axı. Onun nə haqqına gəlib filmlarmaq bir dəqiqə. Elə davam edir, davam edir. O kimdir ki, gedir cəmadın həyat yoldaşına, ba əlini atır cəmadın həyat yoldaşının başına və başlayır sürməyə. Nigar xan həyat yoldaşı, o kimdir ki, deyil. Vaxtı ikən o da bu onun dalıcan çub gedən adam idi. Başa düşdü, qoşulub ona, ananı da atıb, hamını getmişdi. Ona necə kimdir ki, o da qadındır. O da qadındır. O demək deyil ki, biz indi onu durub əzməliyik. Niyə görə oturub onu alçatmalı idi? Başa düşdü, mən kimdə durub alçat, mən durub onun üzünə baxacaq. Amma o formada yox da. Mən deyirəm ki, mən dedim ki, Aygün səhv elədi. Əvvəli, qadın qadınla vuruşa bilər. Mən laf vuruşuram, nəsə deyirəm. O kişinin xeylağı, kişi xeylağıdır. Onsa biz burada hamı nəsə olacaqdı da. Onun o cür, mən də gördüyümü gördüm. Onda mən aslanı topa tutmalıyam indi. Əslində mən indi aslanı topa tutmalıyam. Amma tutmuram, sənə xatir. Sənə xatir tutmuram.
Zahir müəllim. Aydın. Aydın da. Bəs o barış Arzunun o barışıq elədi ha. Onu bir dənə sujetin verdi. Necə? Xahiş edir. O barışıq sujeti var deyə burda. Onu bir dənə xahiş edirəm ver. Ver. Yəni həmin Arzudur da. Arzunun nə var dilindədir, ürəyində heç nə yoxdur. Ayçeyran, mən sənə bir şey deyim. Arzunu çox istəyirsən, məndən də çox istəyə bilməzsən. Deyirəm, mən Arzunu uşağa qoyuram. Arzu ilə mən oteldə dalaşdım. Mən Arzunu sən çox istədiyindən də artıq bilirəm, çox istəyirəm. Zarım, mənim Arzunun üçün elədiklərim hələ bundan sonra olacaqdır. Bilirəm. Buna əmin ol günən. Söhbət ondan getmir. Yox, Arzu bugün Arzu acıram mən danışıram, sən danışsan. Ya mən danışım, ya sən danış, ya nətər eləyə bunu bir yoluna qoyaq da qurban ol. Ən azından mən Ceyran xanım, mən sizə yadınızda yaxınlaşdım, dedim ki, gəlin Arzu ilə Aslanı barışdıraq. Və siz mənə biraz təkəm... Mən bir dənə bir söz deyəcəkdim. Mən sizdən xahiş edirəm, gəlin bir dənə bunları barışdıraq. Ondan sonra özləri bilərlər. Siz mənə nə dediniz? Siz mənə dediniz ki, atası, mən, Nabat, hamımız qarşıyıq. Belə şeyi heç dilivə də alma. Tamam, yaxşı. İndi də gəlirsiniz. Arzu nəyə o söhbətə görə, dünən mən orada danladım, o sözü açıq demək istəyirdi Arzu. Qoymadılar demək, Arzu onu demək istəyirdi. Ceyran xanım, sizə bir dənə söz deyim də, bax, indi siz anasınız və xanımsınız, qadınsınız da. Həyatda mükəmməl heç kim yoxdur, hamının səhvi ola bilər, düzdürmü? İndi tutaq ki də, tutaq ki, ha, mən yəni görməmişəm, eşitməmişəm, o heç nə deyə bilməm. Tutaq ki, Aygünün səhvi var, keçmişində səhvi olub. Tutaq ki də, üzr istəyirəm, qoy danışım da. Tutaq ki, onun səhvi var, düzdürmü? Siz bir böyüklük eləyib, bir xanımlıq eləyib, bəlkə elə o səhvlərin hamısının üstündən keçəsiniz. İndi oğlunuzun seçimidir, artıq evləniblər. Siz bəlkə elə, siz bilirsiniz, üzr istəyirəm. Siz bəlkə elə barışasınız, baxasınız, görəsiniz, bəlkə elə oğlunuz ən xoşbəxt insan olacaq. Qoy getsin yaşasın, mən oğluma neyim? Bəyəm elə hər 18 yaşında təmiz gedib qız alan, gedib ev qız alanların hamısı xoşbəxt olur. Valla o qədər bədbəxt olan insanlar var ki. Artıq onun həyat yoldaşıdır. Artıq onun həyat yoldaşıdır. Qıcıqlandırma məni. Mən indi çox üzr istəyirəm. Mən indi Türkanı dəvət eləmək istəyirəm. Türkan gəldim. Hah, gəldim. Açılanda açacaq da üzünü deyib. Xoş gəlmişsən. Orada eləş, zəhmət olmasın. Türkan, sən telefonlara cavab vermirsən, nədir bu, karifeysən, sənətkarsan, müvənnisiz, nəsinizsiz, nə prodüsörləriniz cavab verir, köməkçilər cavab verir, o cavab verir. Sən cəmatın niyə əsəblərlə oynursan, bala? Salam Zahir bəy, yox, telefonunda xaraplıq var, onunla bağlı. Telefonunda xaraplıq var, onunla bağlı. Telefonunda xaraplıq var? Bəli. Hər iki uşağının cavabı gəlib. Maskasız, yəni özündə şu simanı görməyinizi istəyərdim. Aç o zaman. Aç da nə var ki burada? Yo, yo, açmasın. Mən açanda açacaq onu. Zahir bəy, sizə o qədər ürək sözlərim var. İnan, evdə öz-özümə təkrar deyirəm. Ürəyim partlayır ki, burada deyim də sizə. Vaxt olmur deyə. Deyəcəksən hamısını. Qoy analiz açılsın, sonra deyə ürək sözlərim. Ürəyim partlayır. Bir tək onu demək istəyirəm ki, Zahir bəy, icazə versəz. Yəni, məni görənlər, indi tanıyanlar soruşur ki, yəni, ora çıxmaq, indi problemli olanlar da çıxmaq istəyirik, belə-helə. Yəni, mən burdan demək istəyirəm ki, bizi izləyən tamaşaçılara, yəni, həqiqətən bura güvənsinlər, gəlsinlər. Təşəkkür edirəm. Yox, həqiqətən, yəni, deməklə alındıra bilmirəm, yəni, özüm də biraz hələsik gəldim, biraz həyəcanlıyam. İlk dəfəkindən daha çox həyəcanlıyam, inansız cavaba görə.
Yani niye? Sevincə görə. Çünki sevinirəm. Çox rahatsan. Çox sevinirəm ki, Zahar bəy, siz nətər deyəmin fikrimi mən biraz geç çatdırmağa bacarıram da. Tam tez çatdırmağa bacara bilmirəm. Ceyran, imkan ver də Ceyran, qoy danışsın heç olmasa. Zahar bəy, mən artıq burdan indi inşallah o birisi digər problemlərimi də qutarandan sonra sizin sayənizdə mən burdan gedəndə artıq elə düşünəcəm ki, mənim burada sanki Bakı şəhərində bir qardaşım mı deyim, atam mı deyim, yəni Allaha and olsun. Yəni elə güvənəcəyim, yəni atıya bir insan nə qədər güvənər, o qədər güvəndiyim bir insan olaraq burada bilirəm ki, varsınız. Allah şahiddir, ağzı bağlı blankdır. Allahım şahiddir ki, heç nəyinə baxmamışam və söyləmişəm ki, mən özüm də onu açanda görmək istəyirəm. Öz emosiyam. Mənim ümumiyyətlə belə bir xasiyyətim var. Hər zaman o sözü söyləyirsiniz. Heç bir zaman xoşlamaram. Nəyisə bilim, burada gəlim oynayım, çünki mən onu oynamağa bacarmıram. Və demişəm ki, mənə heç nə deməyin, mən açıb görmək istəyirəm, özüm də görmək istəyirəm. Milyonların qabağında öz reaksiyamı istəyirəm. Öz reaksiyam olsun. İçimdə o reaksiyanı necə yaşayacağamsə, onu göstərmək istəyirəm milyonlara. O reaksiyanda inşallah bu çıxanda mən də siz də görəsiniz, hər kəs görəcək. Mənə deyirlər ki, saçlar var. Deyir, ürəyim partladı da, aç da üzünü. Deyirəm, yox. Cavab gələndə üzüm açanda onda görərsən o həyəcanı. Cavab, cavabdan sonra, yoxsa cavabdan Türkan əvvəl açacaqsan. Sonra o reaksiyamı burada mən də Zahar bəy kimi burada vermək istəyirəm. Cavab deyiləcək ki, bu cavab deyiləndən sonra açacaqsan, yoxsa cavabdan öncə çıxacaqsın cavabla bilgə. Cavabdan sonra cavabla... o reaksiyamı burada Zahar bəy kimi mən də bu maskanı çıxarıb vermək istəyirəm. Mənim sualım tamamilə başqa. Cavabdan öncə, yəni açılan sonra. Zaman. Cavabdan sonra. Sonra. Niyə sonra? Amma vaxtı ilə təyin edin. O sevincimi maskanı çıxardıb göstərmək. Olsun da dedi ki, cavab nə olur olsun mən maskanı çıxardacağam. Elədir. Bəli, bəli. Vaxtı ilə təyin edin. Cavabın mənfi ya müsbət olub olmamasından asılı olmayaraq dedi analizin bəli, cavabı gəlsin, açılsın, bəri... oxunsun. Müsbət də gəlsə, mənfi də gəlsə, mən maskamı çıxardacağam. Bu belə deyil. Gəlməyəcəkdi, hə? Çünki mən özümə güvənib gəlirəm. Açmadı? Xeyr, Zahar bəyə mən mikrofon verin, Ceyran mikrofon verin. Bu qədər cəmaat onda bəy, cəmaatı bu nətər başa. Yox, mən Zahar bəyə. Türkan eli qızdır. Mən yerimdə aç. Mən Hüseyn. Mən Zahar elə qədər. O qoca kişilər kimi durdu, getdi ora deyir, nə dedi? Nə deyir? Aç. Zahar müəllim, qaldı ki, məsələsinə. Mən istəyirəm sizdən xahiş eləyim. Yadınızdadır burada musiqi yarışması gedəndə şəkil atırdılar. Bəli. Həm orada məsələn insanların necə olduğu tam görünəcək. Yəni mən bir sizdən qardaşım xahiş edirəm. Eləsəz məncə daha doğru olar. Hə, yəni bir-birinizin şəklini atasınız. Ata, məsələn, mənim adım çıxıb. Bu günləm səs versinlər, məni əgər qalsın istəsələr, mən də bir nəfəri çıxardacam. Məncə Instagram hesabı var. Yəni, ən gözəli, ən doğrusu bu olar, Zahar müəllim. Məncə Instagram hesabı olar. Zahar bəy, olar fikrimi bildirin. Məsələyə aiddi. Bu evlə bağlı da deyəcəm, bəli. Prosto, bir əki sözüm bitmədi. Aha. Zahir bəy, yardım məhdəd qalın. Bu evlə bağlı fikirləri olanlara gəlir. Mən artıq, məndə immunitet yaranıb. Yox, bir əki sözümü tamamlamaq istəyirəm. Zahir bəy, gün ərzində o qədər şoklar görür. Yox, yox, məndə artıq antitellər var. Yəni, yox, çox rahat belə vaksinim var artıq. Həyəcanım zadı yox. Yəni, antitelim var mənim artıq. Ad da atılanda Zahar müəllim, mən deyəcəm ki, məsələn, filan kəsin adını atmışam buna görə. Məsələn, deyək ki, adamlar səni seçiblər, çıxardıblar, sən də səs toplamışsan. Kimi deyərdin ki, çıxsın? Birinci növbədə. Hə. Çıxsın, Aslan yəni ki, dəstəkləyərdin, alsın dedi. Yox. Çıxsın, almasın. Çıxsın. Çıxartmağını istəyərdim, bəli. Birinci növbədə olar çıxsın. Mən şəxsən çıxsaydım, birinci növbədə olar çıxardım. Aslan olsaydı kimi çıxardardı? O da düzəyir ola. Yox, yox, maraqlıdır. Mən prinsipə demirəm. Bəlkə sənin adını çəkməyəcəm. Olan şeyi deyirəm də, yəni Zahar. Yəni Aslan olsaydı kimi çıxardardı? Mikrofona. Arzunu. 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 Da çox da açıqlamayın da Zahar müəllim. Biraz qalsın da, heç olmasa maraq. Yox, mənə hələ ilkin versiyalar maraqlıdır. 11 sınav kimi deyə bilərsən əsasən. Kimlər olacaq Zahar? Sən səs toplasaydın, sən səs toplasaydın kimi uzaqlaşdırardın burdan? Oy. Həqiqət belə deyə bilmərəm. Mikrofon. Hal-hazırda eləyə bilərsiniz. Onu eləyəcəyik. Onsuz da biz ora gəlirik. O da olacaqdır. Amma inanmıram ki, Aslana gücünüz çata bilsin. Mən buna inanmıram. Kimə?
Bir de ki senin aslanla ne işin? Ne vermişsen alabilmişsen? Bak ben mene maraqlıdır da. Sen Nurlan'ın aslanla ne işi? Bu aslan, bu programda sen aslana olmazın böyle təkramiz yok da. Ama tənqidi fikirlerini səsləndirmişsən. Ve aslan bir dəfə də olsun sənin üzünə qayıtmayıb. Yok zalmalı. Mən bir yani ona görə qayıtmayıb yok ki aslanın sənin yanında dili gödəkdir. Ona görə ki o hörməti saxlayır. Vallahi mən deyirəm, yani hörmət saxlamışam bazı olan yerdir. Aslan, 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 hamı burada içində beynində birdən düşünür. Aslan, bu söhbət bağlanıb, mənim üçün, mən demişəm, Ceyran Xaliyə da demişəm, o da hətta məndən xahiş elədi bu mövzuya. Mən bu mövzuya girmirəm, Allah xoşbaxt eləsin. Bəs onda niyə aslan? Mən ana haqqı var ona görə. Birinci ne alakası var? Ona göre, yani anasıyla. Yok, Ceyran, mən sənə bir şey deyim, sənə bir şey deyim, onlar ana baladılar. Mən bu ana balanın... Bax, indi qulaq as. Yox, indi sən Ceyrana qulaq as, indi qulaq as. Nə deyəcək? De. Daldalıq elə getmə, yıxılarsan. Asmokka dey başına. Dən görüm Ceyran nə deyəcək, mənim maraqlıdır. Buyur Ceyran, nə deyəcəksən? Nurlan, ürəyimsən, yani çox istəyirəm mən sizi. Amma o barədə, yani ev barəsində qismətində varsa o olacaq. Yok. Aslanı hədəf tutma özəyəm. Yok, mən... Xahiş eləyirəm. Hədəf eləmə də. Burada bir nəfəri seçməli. Yok. Nədir, nədir, nədir? Aslan nədir? Hədəfə qalsın səslərim o zaman birləmə bir nəyilə bəvd olacaq. Sən olacaqsın. Bəli. Görürsünüz. Zahar müəllim, mən buradan... Şəxsən inanıram, mən buradan valla bir söz demək istəyirəm. Zahar müəllim. Gəlin, qoyaq indi səsə. Nəyə? Qoyun aslanı səsə. Ortada. Bak bu dəqiqə qoy səsə. Niyə? Qoy səsə. Nəyə? Nə səsə? Demirsən ki aslanda qoy bir dənə səsə. Mən xahiş edirəm qoy səsə. Qalsına getsinə məni qoyun mən çıxardım. Qoyun səsə. Mən də deyirəm qoyun səsə. Elə bir şey qoymaz. Qalsına getsinə məni. Axı niyə fikriniz aslanlandır da niyə? Fikrimi tam çatdırın. Bax mən sizə bir şey deyim. Bir xırda nüans. Bax dəyərli ekspertlərim. Ona səs verəcəm ki qalsın. Mən də verərəm. Evi götürsün. Mən də səs verərəm. Mən ona səs verəcəm. Bütün məni sevənlərə səs verməyəcək Aslana. Heç kəs. Amma ekspertlərin elə bir ixtiyarı yoxdur. Mən yoxdur. Yoxdur. Zahar müəllim. Yoxdur ki. Ay yaxşı olmasın. Yenə də mən sözümün qüvvətində. Ekspertlərin. Aslana şəxsən səs olmayacaq. Bunu mən deyirəm. Ekspertlərin. Ekspertlərin. Qoy da. Ekspertlərin. O gün arzusuyla ekspertlərin. Bax, bax, bax. Ekspertlərin. Mehriban, Mehriban. Ekspertlərin şəxsi nüfuzundan bax, şəxsi nüfuzundan Demirəm. Ay Allah, ikinci Ceyran deyə oturub demirən. Burada. Demirəm. Az qoy sözümü deyim də. Sən qoy, mən demirəm. Yox, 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 olmaz, olmaz. Ekspertlər neytral yanaşmalıdır. Demirəm, daş yox. Mən şəxsən hamısına neytral yanaşıram, özləri də bilirlər. Zar bəy, amma mən istəyərəm ki, hamısına. Elçini ev düşsün. Elçin də var hələ burada. Elçin elə bilirsiniz ki, Elçin. Mən çox istəyərəm Elçinə ev düşsün. Elçin də buradadır. Söhbət ondan gəlməlidir. Çünki Elçinin evi yanıb, iki balası o evdə tələf olub, həyat yoldaşı o evdə yanıb. Bax ev qoy ona düşsün. Nə olar ki, qoy bir dəfə də həyat onun üzünə gülsün. Allah kimi ev düşsün. Sizə də qismət olsun. Yəni sizə də istəyirəm onun. Başa düşdüm. Allah haqqı. Mən bu çox gözəl. Amma məni başa düşən yoxdur. Mən bəs mən nə edeyim? İndi geyinmişəm, keçinmişəm. Oturaq. Allah xeyirli doktorun canını sağ eləsin. Allah Zahar bəyin canını sağ eləsin. Mən prosta hər şey açıb danışa bilmirəm. Aha, qoyursan. Nə olar ki, mən də oturum burada. Allah and olsun, bu günlərə ağlamağı yazır. Hamıdan ağlar gündür. Mən nə problemlərlə yaşayıram, kimin evində qalıb, nə problemlə yaşayıramsa, keçən dəfə demişdim, bunu Zahar mənim çox gözəl bilir, Nurlan da azdan çoxdan bilir. İstəmədən, prosta yox, nə bilim. Olacaq. İnşallah olacaq, mən də bilirəm. Allahımdan heç o ümidi kəsmir. Bu ev də qismət olmasın mənə. Allah dövlətimdən razı olsun. Gec də olsa inşallah olacaq. İnşallah. Türkan. Reklamdan sonra sən danışacaqsan, analizlər də açılacaq hər iki uşağın üçün. Zobla bağlı bizim bir problemimiz olduğu zaman həmən mən müraciət edirəm ki, Fuad, gəl. Həmən də gəlir Fuadım, çünki zob bu saat ən geniş yayılmış xəstəliklərdən biridir. Uğurumuz var, xatirəmiz var, xatirəmiz gəlsin studiyamıza. Nə tərs edirsən özünü? Çox pis çəkirdim əziyyət. İndi şükür doktor, əlvizdən öpürəm, zarım mənim, sizin əlvizdən öpürəm, gözlərvizdən. Dərin bir tənbəl zob xəstəliyinə əziyyət çəkirdi.
Biz onu əvəzici bir müalicə etdik. Buradan zobla bağlı problemini həll elədik. Oradan da nevroloji həll eləyəcəyik. Tam belə olacaqsan, super. Amma hal-hazırda hormonları ən son yoxladığımızda tamamən normal. Bəli, göstəricilərim mükəmməldir. Doktorumu salamlayıram, Fuad həkimi. Hoş gəldiniz. Bir nəfəri dəvət eləmək istəyirəm studiyamıza. Rövşanı xanım əslində müalicə etmişdik, bir ara bir əlaqəmiz itdi. Bizə gəldiyi zaman tiroid hormon yetməzliyi vardı. Həqiqətən tiroid hormonu çatışmayanda insanda ciddi şəkildə problemlər yaranır. Yəni bu tiroid hormonu, zob hormonu daha doğrusu insanların başa düşdüyü dildə desək, bizim hüceyrəmizə qədər təsir edir. Çox baş ağrıları və s. Bizə gəldiyi zaman kontrolu onların bir çoxu yoxdur artıq və tiroid hormonları da normallaşıb, Allah şükür. Məni bura dəvət etdiniz, ikinci dəvə dəvət etdiyinizə sizə özlərin təşəkkürümü bildirirəm. Fuad həkimə öz minnətdar, dərin minnətdarlığımı bildirirəm. Məni müayinəm və müalicə, düzgün müayinə və müalicə etdi. Əlləri qızıldır Fuad doktorum. Sağ olun. Sağ olsun. Allah canı sağ eləsin. Mütəxəssis doktorumuzun sayəsində yəni özümü çox yaxşı hiss edirəm.
zerre kadar. Ben senden soruşuram ki bu cevabın ne olmasından asıl olmayarak sen yüzünü açmayacaksın ha? Bəlim, çünki nə olmasın asıl olmaq, mən bilirəm ki, orada iki şanlıqsə Teymurdan da, bu mən qadın bilirəm də. Türkan, bu cavabların hansı olmasından, negatif və ya pozitiv olmasından asıl olmayaraq, yəni sənin lehinə və ya əleyhinə olmasından asıl olmayaraq, üzünü açmayacaqsan mı? Açacağım, mən Zahir Bey, prosta ki, mən imkan verin deyim də, ay Allah, qoyun Zahir Bey'in sualına cavab verin. Mənə deyilən haqsız sözlər bu maskaya deyilsin istəyirəm. Bə bu maskaya. Bunu çıxardım. Bunu çıxardım da elə bil ki bu maskanın... Mikrofona, mikrofona, mikrofona. Zahir bəy. Valla mən onu açmaram. Türkan, Türkan sənlərim. Bir dəqiqə deyənin olar. Türkan, bəri bax ay qız. O qara sifətini belə elə görür. Eşidirəm. Görürsən məni? Hı? Sənə, bizimlə sənin aparıcısı Zahir Baxşəliyev. Dedi bir kəlmə ki, sual maskanı açarsan, bu açılsa da açılmasa da, hə yox, konkret bir. Uzadım nə gedirsən, az dağ getdi, dərə gəldi, burdan sel gəldi. Uzadıram ki, ürəyə partlayır fikrimi bilir. Ay, ürəyə cəhənnəmə partlasın, söz bunu de, kəsən. Ay bəy, mənə deyilən negatif sözlər buna dəysin istəyirəm. Bunu çıxardıb pozitiv öz üzümlə oturum, maskasız. Mən sənin emosiyalarını maskanın altında necə görüm? O emosiyalarımı bundan açandan sonra silir. Onda oynamaqdır o. Biri var ki, real sənin emosiyalarını görürəm açılanda. Biri də var ki, açılandan sonra sən hansı emosiyanı istəsən oynaya bilərsən. Zahir müəllim, o qəşək oyun oynayır. Qəşək oyun oynayır. Güvən özümə güvənmə. Sifətiniz açılır. Yerinizi bərkidəndən sonra sizin sifətləriniz açılır. Və nə yazık ki də, nə yazık ki o qaynanalar var, o analar, o nə yazık ki o analar var ha. Onlar sizlərin o yalançı saxtaba belə görünməyinizə aldanırlar. Oğlanların bədbəxt edib sonra deyirlər, vay biz kimi aldıq oğlumuza. Qaynana mənim elə üzümü görürdü, çünki məni qaçırdı bu Teymur. Sən o ölkəyə, ölkəmizə, o qadınların nümunəsisən, başında gəlir. Məncə, məncə, bir saniyə, Nigar, Nigar. Hal-hazırda studiyamıza daha bir nəfər gəlir. Qadındır. Onun gəlişinin bir səbəbi var. Nələr olacaq, nələr danışılacaq, nələr baş verəcək bu studiyada. Hamısının şahidi olacaqsınız. Deyir, mənim məsələmlə bağlıdır. Mikrofona danışın. Çünki mənim məsələmlə bağlıdır gələn qadın. Ola bilər də Teymurun xalası gələ bilər. Türkan, heyf, həqiqətən çox heyf. Bax, Ceyran xanım, bir də Sənubər xanım burada olsaydı deyərdim. Bax, baxın, bu xanımları belə, neçə yaşında, 16 yaşında... Mən özür istəyirəm, bir dənə məqam var. Əliyar, sən gedirsən də Lerikə, hə? Binəyə gedirsən də ailənin yanına. Danışdım getməyinə. Gedirsən mi? Getməyinə gedirəm. Allah, amma soş. Burdan da deyirəm ki, mənim boşanma qərarına hörmətlə yanaşsınlar. Çünki başqa narahat bir situasiya ilə... Üzləşməməyini istəyirlərsə, hörmətlə fikirlərimə yanaşmalıdırlar. Bəli. Ona görə ki, mən... Yoldaşınla danışdın mı? Yoldaşınla danışdım. İndiyə qədər mən yoldaşımla səhv və düzgün gördüyüm işlərini gizlətməmişəm. Əliyar, gedirsən evinizə. Bir il bundan öncə... Əliyar, gedirsən evinə balalarının yanına. Bir il bundan öncə sənətlərin saxtalaşdığını bilə... Əliyar, açıq de, balalarının yanına gedirsən biniyə. Gedirəm. Və salam da. Yetim
yaxınlaşdırım, başladım deyə bilmədim. Ceyran xanım və Sənubər xanım izləyirsə, baxın, dinleyin. Sizin o dünyanızdakı o mükəmməl gəlin həmin xanım idi, Türkan xanım. Hansı ki, dəbdəbəli toylu, bir dənə yekunlaşdırım zəhmət olmasa. Dəbdəbəli toylu xanım ayaq. Çox uzun istəyirəm, bizim vaxtımız məhdudlaşır. Çox uzun, Ceyran. Mənim adımı başqa yerlərə aparma. Başa düz, xahiş edirəm. Ceyran. Birinci dəfə xahiş edirəm. Ceyran. Çox xahiş edirəm. Xahiş edirəm. Zarmən, mənim adımı o tərəflərə aparmasın. Ürəyim batır, niyə hə? Niyə? Türkanla bağlı yox, indi qoyaq 10 qırağa da. İndi sözüm Azərlə sevdayadır. Aha. Bəli. Oyun deyirsən, yaxşı. Yaxşı insan olsaydın, bilirsən ki, onunla qarşı tərəf düşmənimdir. Düzdür. Gedib, mən orada özümü itirməkdən gedib onlar qucaqlayıb öpsə. Xeyr, sənin qarşına yeməyi o qoymuram, mən gətirib qoymuram. Bir yerdə oturursunuz. Çox oyuna qalası olsa oyunu birinci oynayan sizsiz, bizdir. Yox, Sevda iş yerindən durmamışdır. Arzu. Hə, laf Azər olsun. Niyə? Burada üzümə, burada, mən orada görürdüm, Ezar müəllim. Mən görürdüm orada. Yox, mən götürməmişəm. Valla, mən görürdüm. Yəni, sözümü onda bilsən necə, bu türkülədir, məni kullanmayın, başa düşdün nə deyirəm. Hərə öz yoluna, mücadiləni aparırsan, büyündən sonra ya otel olsun, ya qıraq olsun, mənə yaxın gəlməyin. Bazı, mənə yaxın gəlməyin. Burada üzümə gülürsünüz, efirdə başqa cür olsunuz, efirdən arxa gidib bacı olsunuz mənə. Niyə? Saflığımdan istifadə gəlir bu. Ay Arzu, nə burad sən orada pis olanda mən ora gəlmək istədim. Allaha and olsun, gəlmək istədim. Məni qoymadılar ora, dedilər ki, getmə ginən. Türkan, tamam, sakitləşin. Türkan, maskanı açırsan mı? Zahir bəy, dediyimin üstündəyəm. Yəni, başından bəri demişəm ki, cavab başlandan sonra açıqlayacaq. Çünki mənə deyilən... Sevda bəyəxları durmaq istədi, sənin yanına gəlmək istədi. Allahım haqqı, mən yerimdən tərpənmədim. Sən iki dəqiqədən bir niyə inciyirsən ki bizdən? Has oyun oynayırıq, qadanalım. Çünki mən haqqım dinciməyə sizdən. Siz gərək məni tapdalıq etmək. Əgər mən gedib onun tərəfinə dur. Mən iki yerimdən qımıldamadım. Ama onlar iki ayağa qalxmış. Yox, mən burada oturdum. Sevda dedi, get köməklə. Dedim, mən qarışmıram. Mən hər şeyi geçək köməyə. Hiç mən qoymadım Sevdanı. Mən nə Aslan lazımdır, nə Aygündür, nə sən. Mən öz uşağımı qoruyuram. Biz də yoldaşımı qoruyuram. Hələ Suraya da burada ağladı. Elçi məllim qoruyur aşağı. Ayşə, imkan bir cavab açıqlansın da. Suar məllim, onlar bir şey istəyim. Mən oturmuşdum, bax. Suar bəy. Dayan cavabı bilək də, nə olar? 10 mikrofonla mən başa düşmədim. Siz niyə mane olursunuz Türkanın bu söhbətində? Qəsd edirlər, eləyir. Əgər Türkan öz namizədliyini evə versə, mən də atqaz eləməyəcəm, mən də davam eləyəcəm. Bəli, mən də davam eləyəcəm. Aşıva dönüm, icazə ver də, qoyar olsun. Yoldaşımla mən də davam eləyəcəm. Hələ ev barəsində danışmıram, imkan verin cavab açıqlansın. Aşıva sən deyəcəm. Niyə belə low saldınız qəsdən? Çünki o DNT-yə görə. O DNT-yə görə gəlməmişdi, o evə görə gəlmişdi. Ver görüm mikrofonu anaya. Ver anaya. Zahur müəllim, belə çıxır hamı ev istəyir. Biz bura ev istəməyə gəlməmişdik. İndi iddialı olaraq biz də qatılaq buna. Çünki niyə? Nigar iki uşaqla çöldə qalacaq, Nigarın evi olmayacaq. Nigar Bakı şəhərində böyüyüb, boşa boya başa çatıb, Türkan xanım. Mən biz o evə təlibəm deməmişəm.